Naxçıvanın kəndlərindən birində yas mərasimlərində ehsan verilməsi qadağan edilib. Qərarı kənd sakinləri özləri qəbul edib. Onların bu addımını bütün ölkədə təqdir ediblər demək olar ki. Ancaq yas mərasimlərinin əksəriyyətində təmtəraqlı ehsan süfrələri açılmaqda davam edir. Yaxın oturun, sabaha saxlamadan ehsan süfrəsi necə olmalıdır sualına birlikdə cavab axtaraq. Axşamınız xeyir. Naxçıvanın Şərur rayonunun Mahmudkənd kəndində ağsaqqallar bir qərara gəliblər. Onlar kənddəki yas mərasimlərində, mərhumun 3-ündə, 7-sində, 40-ında və ilində ehsan verilməsini qadağan ediblər. O da qərara alınıb ki, kim bunun əksinə gedərsə, həmin yas mərasimində heç kim iştirak etməsin. Qərar cəmiyyətdə fikir ayrılığına səbəb olub. Bir qisim bunun çox sərt, adət-ənənələrimizə zidd olduğunu desə də, digər qisim nəinki dəstəkləyib, hətta bütün ölkədə örnək götürülməsini arzulayıb. Qeyd edək ki, milli mənəvi dəyərlərimizin, ailə məişətinin tərkib hissələrindən biri də yas mərasimləridir. Yas mərasimləri zaman keçdikcə öz məzmun və mahiyyətini, formasını qismən dəyişsə də, cəmiyyətdə aktuallığını hələ də qoruyub saxlayır. Lakin son illər bəzi hallarda yas mərasimlərindəki təmtəraq və dəbdəbə cəmiyyətdə qınaq obyektinə çevrilib. Mənim verdiyim ehsan hökmən qonşunun məclisindəkindən samballı və dəbdəbəli olmalıdır düşüncəsi ilə yas mərasimlərinin az qala toylar qədər təmtəraqlı keçirildiyini müşahidə etmişik. Belə yanaşmanın nəticəsi olaraq həm israfçılığa yol verilir, həm də hüzrü düşən ailə artıq xərcə düşür. Bəs bunun qarşısını almaq olarmı? Əlbəttə olar. Yaxın tarixə nəzər salaq. Məsələn, bir neçə il əvvəl koronavirus pandemiyası səbəbindən karantin zamanı yas mərasimlərinin təşkili məhdudlaşdırılmışdı. O vaxt bu mərasimlər ailə daxilində və daha sadə şəkildə icra olunurdu. Demək, bunu etmək mümkündür. Lakin cəmiyyət buna məcburi deyil, könüllü şəkildə hazırdırmı? Bəs dini nöqtəyi nəzərdən yas mərasimləri necə təşkil olunmalıdır? Bu mərasimlərdə vətəndaşları israfçılığa nə sövq edir? Ehsanın savab olması, acıların doyuzdurulması fikrindən yanaşdıqda bunu birmənalı şəkildə qadağan etmək nə dərəcədə uyğundur? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq. Bəli, artıq süjetdən də bildiyiniz kimi bu axşam studiyamızdakı qonaqlarla birlikdə əslində ehsan süfrəsi necə olmalıdır sualına cavab axtaracaq. Ancaq sizin də fikriniz bizim üçün önəmlidir. Mövzu ilə bağlı nə düşünürsünüz? Bu barədə ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Eyni zamanda bu mövsümdən etibarən öz fikirlərinizi, sizi narahat edən təbii ki, mövzu ilə bağlı suallarınızı 30 saniyəlik bir video çəkməklə bizim Telegram hesabımıza da göndərə bilərsiniz. Bununla bağlı daxil olursunuz. Sabaha saxlamayaq proqramının sosial şəbəkə hesablarına həmkarım Ürfan bəyin çəkdiyi nümunə üzərindən siz də öz videonuzu çəkib göndərirsiniz və bizim əməkdaşlarımız həmin görüntüləri efirə verir. Həm sizin təklifləri bizim qonaqlarımız dinləyir, həm də ki, sizin qaldırdığınız məsələyə öz fikirlərini bildirirlər. Biz isə müzakirəmizə başlayırıq. Ehsan süfrəsi necə olmalıdır sualına cavab axtaracağıq. Müzakirəmizdə iştirak edəcəklər. Millətvəkili Tahir Rızayev. Filologiya üzrə fəlsəfə doktoru, yazıcı, publisist Natəvan Dəmirçioğlu. Etnoqraf Təvəkkül Səlimov. Sosial Tədqiqatlar Mərkəzinin şöbə müdiri Seymur Əliyev. Tarix üzrə fəlsəfə doktoru Gülzadə Abdulova. Qafqaz Müsəlmanları İdarəsi Qazilər Şurasının üzvü ilahiyyatçı Hacı Atif İsmailov. Hər birinizə xoş gəlmişsiniz deyirik və müzakirəmizə başlayırıq. Müzakirəmizə başlamaq üçün isə öncə Naxçıvan Muxtar Respublikasına bağlanacağıq. Bizimlə telefon bağlantısında Şərur rayonunun Mahmudkənd sakini, kənd sakini Arif Nağıyev olacaq. Arif bəy, Bakıdan salamlar. Axşamınız xeyir Arif bəy. Axşamınız xeyir olsun. Arif bəy, biz sizin kənddə ağsaqqalların qəbul etdiyi qərarı sosial mediadan eşitdik. Müzakirə elədi hər kəs, təqdir eləyənlər həddindən artıq çox oldu, buna etiraz eləyənlər də oldu. Ancaq sizdəki bu mərhəliyə necə gəlindi, onu öyrənmək istəyirik. Vəziyyət necə idi, ehsan süfrələri necə olurdu, nələr baş verdi ki, bu zərurət yarandı ki, ağsaqqallar birləşib bu qərarı qəbul elədilər. Buyurun, söz sizdədir. Deməli, bu məsələ bizi çoxdan narahat edirdi. Ona görə də istəyirdik ki, bu ehsan məsələlərində bu yeməklə, ət yeməklərinin verilməsinə biraz məhdudiyyət qoysun. Yəni, kənd cəmaatının hamının öz istəyi ilə.
Elə aksakallarla oturduq, belə bir qərara gəldi ki, yəni sentyabr ayının 10-undan, bizim kətdə 9-u axırıncı yaz günü oldu, 10-undan da bu ehsan məsələsini ləğv eləyək. Və bundan da bütün kənd cəmaatı razılaşdı, o qəbristi ziyarətdə həmin məsələ orada xeylə adam olurdu. Həmin məsələ haqqında ətraflı orada çıxışlar oldu, kənd aksakalları, cəmaat öz fikirləri, hər öz fikrini dedi və yeşdil razılığa gəldi ki, yaz mərasimlərində ehsanı ləğv elək. Yəni yaz mərasimlərində çox adamdan heç etiraz eləyən olmadı, Arif müəllim? Bəli. Heç etiraz eləyən olmadı. Yox, etiraz olmadı. Sonradan o sosial şəbəkədə paylananda mən saytında mənə çox suallar ünvanlandı ki, nədir bu, siz ölünü hörmətdən salırsınız, nəyinizsiniz? Mən də dedim ki, kişi, ölü hörmətə ətlə, ya deyək ki, çayla, suyla bilinmir ki, ölün hörməti onsuz da əzizdir. Arif bəy, bu cür yazanlar çox idi mi? Bəli. Bu cür etiraz edənlər çox idi mi sizə? Yox, siz deyən o qədər çox deyildi. Təxminən 1-2 nəfər belə. O da o tema nə idi? Orada yazılan, sosial şəbəkələrdə yazılan temanı yaxşı oxumayıb deyə. Başqa cür başa düşübdü. O nöqtəyi nəzərdən belə qərara gəldi ki, ehsanlar ləğv olsun. 3 gün yaz saxlanılır, çay veriləcək, limonla 3 gün. 3-cü gündə qəbristi ziyarət olur. Və bununla da bitir. Üçüncü gündə halva da vermək olar. Elə balaca nəlbəkilərdə halva da vermək olar. Bununla da ət və ət xörəkləri məhsullarının verilişi bütün kənd cəmaatı tərəfindən yeşdiliklə qarşılandı. İndi ondan sonra təxminən bir iki dəfə yaşlı qadın rəhmətə getdi. Orada ehsan verilmədi. Gəlin bir məsələni də dəqiqləşdirək. Ət xörəkləri verilmir deyirsiniz, ancaq çay verilir. Biz çox tez-tez şahidi oluruq ki, indi sizin kənddə vəziyyəti açığı mən bilmirəm, amma biz paytaxtda çox tez-tez şahidi oluruq ki, sadəcə çay süfrəsi adlandırılan süfrə o qədər digər şirniyyatlarla zəngin olur ki, elə demək olar ki, ət xörəyi qiymətinə gəlib çıxır yenə o ailə üçün bütün bunlar. Çayın yanında nələr olur, bizə sadalaya bilərsinizmi? Bizdə süfrədə, çay süfrəsində sadəcə olaraq çaydır, armudu stəkanlar da verilir. Qənddir, ehtiyac duyursa limondur. Duyulmasa da ki, limon da, deyək ki, ehtiyac olmasa limon da verilmiş. Xurmanı da ləğv elətdirmişik. Ləğv elətdirmişik deyəndə o ölü sahibin özü nə yapsın, istəsə xurma verir. Amma verməsə daha yaxşı olar. Və bir dənə çay, limon. Elə bilirəm, həmin mərasimi yerinə yetirmək olar. Da burada, mən də Bakı şəhərində çox, bu yaxınlarda yanvar ayı mənim xalam rəhmət edəcəkmişdi. Allah ölənə rəhmət eləsin. Mən orada oldum. Valla bir dənə üzr istəyirəm, ma ifadəmə görə. Bir dənə araq çatmırdı. Qalan elə bir stollan sizə, elə bir toy mərasimi. Hələ bəlkə də toydan artıq orada yeməklər gördüm, meyvələr gördüm. Bu artıq israfçılıqdır. Buna nəyə ehtiyac var ki? Amma bizim kətdə elə təmtəraqlı olmur, sadəcə olaraq biz də bunu qarşısını almaq üçün ət xörəklərini, ət yeməklərini, məsələn, ehsan verilməsinin qarşısını almaq üçün bu addımı atdıq. Bütün kənd cəmaatı da, hələ rayon ictimaiyyəti də, ümumiyyətlə dediyiz kimi, elə Azərbaycan hər yerinə yayılıbdır. Bir neçə kənddə bizə qoşulub, bu dəqiqənin özü, Zeyvədüzdən gədi, Oğlanqala kəndidir, rayon mərkəzin özündə yavaş-yavaş bu ehsan məsələsini ləğv edir. Həm ölü sahibinə xeyri var və ikinci bir tərəfdən, dindarlar əgər varsa onlar da təsdiq edə bilər ki, ölüyə verilən hər hansı bir, deyək ki, orada bir istəkən su içsən də belə, deyəsən Allah rəhmət eləsin, elə o da qəbul olunur. Və yoxsa mütləq ki, burada ət yeyib Allah qəbul eləsin, Allah rəhmət eləsin deməyə ehtiyac yoxdur. Arif bəy, qeyd elədiniz ki, bir neçə kənd. Arif bəy, bir neçə kəndin və rayon mərkəzinin də artıq belə bir addıma keçəcəyini işarə etdiniz. Mən istəyirdim, Kəlli rayonuna gedir söhbət. Bəli. Onların ilk reaksiyası necə olmuşdu? Bəli. Onlar bu xəbəri işlərkən ilkin reaksiyası necə olmuşdu qonşu kənddə? Onlar elə hamısı mənim tanıyırlar, zəng elədilər mənə öz təşəkkürlər, çox adam təşəkkürünü bildirir ki, halal olsun sizin kəndə, çox düz eləyibsiniz, bu israfçılıqdır, ölü sahibinə artıq bilir. Onsuz da ölü sahibinə zərbə dəyir də, ölüsü ölübsüz də, onsuz da ona zərbə dəyir. İkinci bir zərbə də maliyyə cəhətdən dəyir. Bəli. Aydınlı, bir qısa sualıma da cavab istəyəcəm və sizinlə sağollaşacaq. Buyurun. Kənddə yəqin ki, bütün hüzur məclisləri həyətlərdə qurulan çadırlarda keçirilir də, mərasim evlərində keçirilmir, deyilmi? Oldu. Aydınlı, biz çox təşəkkür edirik sizə və bütün Şərura salamlarımızı göndəririk. Bizimlə telefon bağlantısında Naxçıvan Muxtar Respublikasının Şərur rayonu Mahmud kənd sakini Arif Nağıyevidi studiyamıza qaydırıq. Studiyamızda isə müzakirəmizi biz Təvəkkül müəllim sizinlə davam edəcəyik. Baxın, bizim
önümüzdə belə bir nümunə var. Hətta yazılanlara və deyilənlərə görə Bakının bir neçə kəndində, Xırdalan kəndində, Fatmaya kəndində bu cür müsbət nümunələr kimi qeyd olunanlar var. Mən istərdim, gəlin bugünkü ehsan süfrələrindəki mənzərəyə nəzər salaq. Bugün ehsan süfrələrində mənzərə bizə nə deyir? Mən əvvəla minnətdarlığımı bildirirəm. Belə bir mövzunun bir daha gündəmə gəlməsinə görə, çünki bu mövzu çox aktualdır. Elə bir qapı yoxdur ki, ora ölü düşməsin. Bəzən toy düşmür, ancaq ölü mütləq düşür. Hər bir ailə belə bir mərasimin iştirakçısına çevrilir və bəzi hallarda da zərərdiyi də olur. Ehsan süfrələrinin verilməsi ilə bağlı. Xırdalayacağım onu. Məsələ bundadır ki, mən o sualın qoyuluşu ilə razı deyiləm. Ehsan süfrələri nətər olmalı? Yəni, mən belə başa düşdüm ki, biz yenə də ehsan süfrələrinin verilməsinin tərəfdarıyıq. Hər kəs burada... Halva ilə çay da ehsan sayılır da deyilmi? Mənim xarakterimi bilirsiniz. Necə olmalıdır? Necə olmalı o deməkdir ki, ehsan süfrələri verilməlidir. Ancaq belə olmalıdır, belə olmalıdır. Mən isə bu sualın subyektiv fikrimdir də. Yaşıma görə subyektiv fikrimdir və deməyə buyurun. Haqqım çatır mənim. Əlbəttə, buyurun. Çünki mən 50 ildir etnografiyanın xalq adət-ənənələri ilə birbaşa məşğul olan 2-3 yaşlı etnoqraf var Azərbaycanda, bilirə mənim. Nə təklif edirsiniz? Ne için demək istəyirəm? O sualla mən o qədər də razı edirəm. Biraz yüngülləşdirim sualı ki, necə olmalıdır? Necə olmalıdır ona dəlalət edir ki, biz ehsan verməliyik. Ancaq ehsan da deyəndə çox vaxt İslamın nəzərə gətirirlər. İslam dini, Quran-ı Kərim və ilahı. Mən bilmirəm. Az çox Qurana da bələd olan adamam. 5-10 dəfə oxumuşam, təhlil edib varmışam. Bilmirəm Quranın hansı ayəsində, hansı surəsində hökm var ki, rəhmətə gedən üçün ehsan verilməlidir. Bizim studiyamızda ilahiyyatçı da iştirak edir. Mən təsadüf edəmiyim. O haqda da aydınlıq gələcək. Bəlkə indi bunu din adamları bilər. İslamla dərindən məşğul olanlar bilə mənə təsadüf eləməyib. Ki, hökm var ki, Quran-ı Kərimdə Allahın kəlamıdır ki, ehsan verilməlidir. Bu bir. İkinci, mən lap axırda deyəcəyimi indi deyirəm. Tam səmimiyyətimlə deyirəm, vicdanıma and olsun. Ehsan verilməməsinə qarşı birbaşa din adamları çıxırlar. Birbaşa məclis aparan din adamları ehsan verilməsinin tərəfindən saxlayırlar. Siz bunun hansı şahidi olmuşsunuz? Biz Allah xanım, biz məsələn, mən siz düz qeyd edəcəm, bir neçə il bundan qabaq, cəmaatın iqtisadi durumunu nəzərə alıb, mən kənddə yaşayıram, bugün də kənddə yaşayan adamam, əhalinin dolanışığını və ilaxırı nəzərə alıb, dedi ki, gəliz bu ehsanı qadağan eləyək. Qadağan yəni ki, sözün yaxşı mənasında daha verilməsin. İnanırsın səmimiyyətimə ki, bir neçə il ərzində ehsan verilmədi süfrədə. Yəni, bayaq oğlan, Naxçıvandan olan qardaş dedi ki, ət yeməkləri, ümumiyyətlə, biz onun adını isti yeməklər dedik. Ət yeməyi deyəndə isti yeməklər dedik. Verilmədi. Heç kəsə narazılıq eləmədi. Heç kəsə. Və bu işi mənim yaşadığım kənddə Axund özü atdı ortaya. Axund, cavan Axunddur. Bərəkətli bir ailədə pərvəriş tapan bir insandır. Və hətta, hansı ailədəsə, təsadüfən, məcburi yox deyə başqa bir kənddə yemək süfrəsi olurdusa, isti yemək, o ölənə rəhmət diliyib, sahiblərinə başsağlığı verib məclisi tərk edirdi. Bu bir nümunə idi. Və bizim bu demək, təşəbbüsümüz mətbuatda da işıqlandırıldı. Bilmirəm, bilən var yoxsa Space Teleradio televiziyasında da gəldilər, çəkiliş apardılar. Bəyənildi. Çay verirdilər, təbii ki, çay verirdi. Gələn insan deyək ki, məsələn deyirəm də, biri Şüvəlanda olur, Türkandan gəlir, yol gəlir, filan eləyir, bəhman eləyir, biz ki, çaysanda nə ola? Bunun heç dinə aidiyyəti yoxdur. Kimdir dinə aidiyyəti var? Var, sübut eləyir. Yoxdur belə şey. Yoxdur. İslam dinində ehsan verilməsi hökmü yoxdur. Bu da din adamı iştirak eləyir. Varsa desin, mən səhvimi etiraf eləyəm. Az sonra biz Hacı Atfinin fikrini alacaq. Mən hələ təzə başlayıram. Buyurun, buyurun. Hə, söhbət bundadır ki, qədim devirdən ən azı 2-3 minin bundan qabaq, hələ eradan qabaq, 1 min il qabaq,
insanların uzaqdan gəlməsi ilə əlaqədar və müəyyən adamlara, deyək ki, ehtiyacı olan adamlara, bir stəkan sudur. Su da ehsandır. Bəlkə də ən böyük ehsan sudur. Hüseynin başı nədən ötürü kəsdilər? Bir stəkan sudan ötürü. Su böyük ehsandır. Yəni, məclisdə hökm deyir ki, plov verilsin, çilov verilsin. Bir stəkan su da vermək. Təvəkkül müəllim, biz də sualı məhz ona görə belə qoymuşuq ki, ehsan süfrəsi necə olmalıdır? Orada su mu olmalıdır, xörək mi olmalıdır? Və ümumiyyətlə, ehsan nədən ibarət olmalıdır? Bu bəzən xeyri addımları da olur. Qısaradan sonra studiyaya qayıdacaq. Sabah saxlamadan ehsan süfrəsi necə olmalıdır sualını vermişik və bu sual ətrafında müzakirəmizi davam etdiririk. Hazırda bizi izləyən tamaşaçılarımız, eyni zamanda studiyada olan qonaqlar da bizim bir nümunəni studiyada qoyduğumuzu görürlər. Bu, adətən məhz ehsan süfrələrində təqdim olunan çeşidin bir nümunəsidir. Biz bir qədər əvvəl telefon bağlantısından sonra Təvəkkül müəllimə sual ünvanlayarkən sualı verdik ki, bugünkü mənzərə bizə nə deyir, necə qiymətləndirir. Biz də elə bugünkü mənzərənin bir nümunəsini burada təqdim edirik. Təbii ki, bundan çox olan süfrələrə, yas mərasimlərinə, ehsan süfrələrinə də rast gəlinib. Yəqin ki, elə buradakı qonaqlarımız arasında da bunun şahidi olublar. Biz isə belə deyək, həmin o ortanı tutaraq belə bir nümunəni gətirmişik. Elə bu yerdə istərdim Natəvə xanım, sizə qayıdaq. Baxın, Təvəkkül müəllimin dediyi kimi, ümumiyyətlə İslamda ehsan yoxdur nümunəsinin gəldiyi. Lakin biz hər nə qədər yoxdur desək də, sosial şəbəkələrdə nə qədər tənqid olunsa da, Naxçıvanda Şərur ayında olan bu addımı nə qədər alqışlansa da, əmələ gələndə bir çox insanlar onu özləri əməl etmirlər. Reallığa gələndə o əməl etmirlər. Mən istədim bu yerdə sizdən fikir alaq. Bugünkü mənzərəni siz necə qiymətləndirirsiniz və hansı addım atılmalıdır? Ulu Yunus Əmrə dediyi kimi, ölənlərə rəhmət, qalanlara salam olsun. Çox həssas bir mövzudur. Biz konkret olaraq net şəkildə deyə bilmərik ki, ehsan heç verilməsin. Və yaxud da ki, ehsan verilməsi artıq xeyli irəlləmiş və xeyli inkişaf eləmiş, xeyli də əndazəsindən çıxmışdır. Ona görə də mənə elə gəlir ki, biz məsələyə münasibəti tənzimləməliyik. Yəni, bu bir etnik bir dəyərdir. Bu bir adət ənənədir, bu gənələklərdən gəlmə bir ritualdır və bunu biz bütövlükdən aradan çıxarda bilmərik müəyyən mənada, baxmayaraq ki, bunun artıq nümunələr var, nə də biz bunu demək öz axarına buraxa bilmərik. Burada bir nizamlanma işi həyata keçirtmək lazımdır. Kim həyata keçirməlidir nizamlanma işi? Bunu insanlar özü. Məsələn, ölü sahibləri və kiminsə əziz xatirəsini yad etmək üçün həmin insanın cənazəsinə qatılan adamlar, həmin insanın yas mərasiminə gedən insanlar. Burada bir nizamlama işi mütləq olmalıdır. Biz ölən insana halva çalınması illərlə olub və bəlkə də bunun bir bioloji tərəfi də düzdür, bir mənəvi tərəfi də düzdür. Çünki həmin anda o bizim qarğışlarda var, deyir ki, İraq hamıdan, bütün eşidənlərin qulağından İraq olsun, deyir ağzın zəhər dadısın. Məhz ölüsü ölən insanın ağzı zəhər kəsir. Mən bir neçə əzizini dəfn eləmiş, onun yasını keçirtmiş adam kimi bilirəm ki, doğrudan da insanın həm immuniteti düşür, həm bədən zəifləyir, həm o qarğışda deyildiyi kimi ağzın zəhər kəsir, sinənə qədər, bütün belə udlağına qədər zəhər kəsir. Yəni, sən böyük bir yas keçirirsən. Görünür, onun da hardasa bir məqsədə yoxun tərəfləri var ki, bu insana bu şirin bir şey bəlkə də lazımdır. Bəlkə də müəyyən nümunəyə baxaq. Artıq bizim müsahibimiz bir neçə dəqiqə əvvəl biz danışanda o dedi ki, bu nümunə artıq digər kəndlərə, hətta Şərur rayonunun özünə belə artıq yayılır. Ehsan verilməyəcək. Baxın, buna münasibətiniz ehsan olmayacaq.
Necə düşünürsünüz? Yəni, mən bir mənalı olaraq şəxsən mənə çətindir ölü üçün heç ihsan verməmək. Amma aşırı ehsana qarşı da olan insanlardanam və hətta burada bir nüansı xüsusilə qeyd eləyəcəm. Bu, Azərbaycanın bir çox bölgələri üçün xarakterikdir. Heç, yəqin ki, tamaşaçılarımız da mənim sözümü təsdiq eləyərlər. Bizim yas mərasimində ölü öldüyü gün hətta dana kəsilir. Bax, bu yol verilməzdir. Sözün həqiqi mənasında bir mənalı olaraq yol verilməzdir. Çünki cənazə ortada insanlar dana kəsməklə məşğul olur. Çox qeyri-etikdir, çox qeyri-insanidir, çox qeyri-mədənidir. Yəni, ölüsünə qiymət qoymağı bacarmaq lazımdır. Əgər cənazə ortadadırsa, bu cənazənin yerbəyir olması böyük bir ritualdır, böyük bir çətinlikdir, böyük bir prosesdir. İnsanlar doğmasını itirib, insanlar əzizini itirib. Bu ortada, meyit ortada, üzr istəyirəm, onunla paralel olaraq bir dananın kəsilməsi aksiyası həyata keçirilirsə, hay-hay qazan gətir, ləyən gətir, kəfkir gətir, bu tutsun, o doğrasın. Bu heyrət bir şeydir. Yəni, mənim nəzərimcə bu yol verilməzdir. Amma siz yenə əgər, də ehsanın əleyhinə deyilsiniz. Amma mən tamamilə ehsanın əleyhinə deyiləm. Amma baxır nəyi verəcəksə. Əgər bir çay təklif elədinsə, bu zəruridir. Çünki insanlar getdi, bunu dəfn elədi, gəldi. Hamı enerjisini itirmiş. Nümunədə çay yamışdırılmayıb. Hətta limon və halva da verilir yanında. İsti xörəklər barədə nə daha? Ət yeməkləri isti xörəklər. Bilirsiniz mi? Bax, bu söz də var. Məsələn, tutaq ki, deyir ki, filan kəsin aşı bişdi. Yəni, bu rəhmətə getdi də. Yəni, bu aş məsələsi var. Bunu biz qoymamışıq. Biz eləməmişik. Məsələn, mən konkret olaraq halvanın və aşın verilməsinə qarşı deyiləm. Bu olmalıdır, bəlkə də. İndi mən deyə bilmərəm, o olmasın. O, əgər istəyirlər ki, olmasın. Bir nümunə süfrəmiz var orada. Deyə, mən sizin o model süfrədə, yəni, bax, biz də rast gəlmişik, olur. Amma o ananasın orada olması, o sitrus meyvəsinin orada nə dərəcədə düzgündür, kim yiyəcək onu, dincəlmək üçündürmü, istirahət üçündürmü, ləzzət üçündürmü bu ehsan və yaxud da ki, burada biz bir əylənmək üçündürmü, ləzzət almaq üçündürmü. Ehsan ləzzət almaq üçün deyil, bunu bir dəfəlik qəbul eləyin. Bəzən yas yerlərində insanların ətrafındakı insanlar da onları təhrik eləyirlər. Məsələn, mən yas yerlərində çox müşahidə eləmişəm. Bir də görürsən ki, ya qohummu, ya qonşumu deyir ki, halal olsun filan kəsə, məsələn, atası ölən günü dana kəsdi. O insan özü bilmir ki, sən kənardan çox pis görünürsən. Sən kənardan bilinir ki, bu ailəni ona təhrik eləyirsən. Sən o halal olsun dediyin adamın ən qədər yaxşı xüsusiyyətləri var. Onun heç biri haqqında da dilinə dolayıb onun bir yaxşı xüsusiyyətini deməzsən və demirsən də. Amma nəyə görə onu burada vurğuluyursan? Və yaxud da ki, filan kəsə halal olsun, şəftəli də almışdı, stolda var idi. Bunu ətrafdakı insanlar təlqin eləyirlər. Ətrafdakı insanlar bunu yaradırlar. Və özləri də bilmirlər ki, onlar çox böyük səhvə yol verirlər və kənardan çox pis görünürlər. Onlar onun fərqində deyirlər. Və biz üzərindən istəyərdim ki, digər fikirlərdə öyrənək. Yenə davam eləyəcək Natəvan xanım. Tahir müəllim, istəyirəm məhz Natəvan xanımın o nümunəsinin üzərindən danışaq ki, halal olsun filan kəsə, belə ehsan verdi, hansısa heyvanı kəsdi və s. Ancaq müsbət addımlar da var. Deyək ki, ehsan süfrəsi açılmır, ancaq o süfrəyə xərclənən vəsaitə hansısa xəstənin müalicəsinə yardım edilir, kimsəsiz uşaqlara hansısa formada dəstək olunur və yaxud qocalar evinə dəstək olunur və yaxud hansısa oxumaq istəyən, amma buna maddi imkanı olmayan bir neçə tələbənin təhsil haqqı ödənilir. Heç nədənsə biz ətrafda eşitmirik ki, halal olsun filan kəsə, üç tələbənin təhsil haqqını qarşıladı. Həqiqətən də bu mövzu çox aktual mövzudur. Nəinki sizi, bütün cəmiyyəti düşündürən bir məsələdir. Çox təəssüflər olsun ki, bəzən bunu özümüz deyirik, amma özümüz əməl eləmirik. Biz bu ehsanın mahiyyətini araşdırmalıyıq ki, necə verilməlidir və kimə verilməlidir. Bizim dinimiz, müqəddəs kitabımız nə qadağa qoyur ehsana, qadağa yoxdur, nə də hökm yoxdur orada. Ancaq ehsan necə verilməlidir?
bu məsələ gündəmdədir ki, ehsan necə olmalı? Sizdə ehsan kimə verilməlidir? Ehsan ehtiyacı olanlara, imkansızlara, əsiz əxsılara, xəstələrə verilməlidir. Ehsan imkanı olanlar üçün deyil ki, gəlsin o aşı yeməsin, aş qalsın orada. Çox düz deyirsiniz. Bugün əgər kimsə imkanı varsa ehsan verməyə, qoy onu qocalar evinə aparsın, versin. Onu xəstə uşağın ailəsinə versin. O vaxt insan ehsan yaxşı qəbul olunur. Savaba çevrilsin. Savaba çevrilir bu. Yoxsa böyük bir məclis qururlar. Yenə deyirəm, görürük, stolda hər bir şey var, yeyilmir, qalır. Və bunu bəzən təbliğ eləyənlər ki, olmasın, özləri buna gedirlər. Bilirsiniz, bundadır. Bizdə o dediyimizlə, əməlimizlə sözümüz uyğun gəlmir. Açığını deyim. Bəzən biz də təbliğ eləyirik bunu, deyirik. Milli Məclisdə bu məsələlər dəfələrlə qaldırılıb. Amma bir də görsən, gedirsən, baxırsan, görsən, elə oradakı olanların çoxu digərindən yüksək bir tədbir məclis keçirilir. Mən yenə deyirəm, ola bilər, ehsan süfrədə sadə olmalıdır. Həddindən artıq sadə olmalıdır. Yəni, sizin fikrinizə görə ehsan verilməlidir, ancaq sadə olmalıdır. Ehsan ola bilər, yenə deyirəm, ola bilər. Bilirsiniz niyə ola bilər? Çünki o yas yerinə müxtəlif yerlərdən insanlar gəlir. Onlar harasa çıxıb gedə bilməzlər. Ya qocalar olar, ya xəstələri olar. Ev sahibi onlara müəyyən şərait yarada bilər onun üçün. Sadə şərait yarada bilər. Yoxsa hamını yığ, 500 nəfər gəlsin bura, böyük bir məclis yarat, aş ver, dolma ver, hətta kebab da gətirib qoyurlar ora, ananas gətirib qoyurlar, nə bilim, nə qoyurlar. Adam dəhşətə gəlir ki, bu nədən ötürüdür? Və xanım dedi, bugün ölüsü ölənlər çox ağır mərhumiyyətlərə düşər olurlar. Ancaq ölü qalır bir tərəfdə, bunların fikri gedir ki, bunu nətər yola salacam, neçə qoyun almalıyam, görəsən çadırı hardan gətirməliyəm, ondan sonra suyu hardan almalıyam, əti hardan almalıyam, budur. Bilirsiniz mi? Bizim deyildi, milli dəyərlərimiz var. Və mən hələ uşaq olarkən əzizlərimizin yas yerinə bizi qocalarımız, valideynlərimiz aparardı. Orada mən o dövrdə bu 70-ci illər, 60-cı illərə geri çıxır. Orada yas yerinə əslində qıraqdan gətirirdilər. Bəli, bəli. Belə də olmalıdır. Yas sahibi yas içindədir. Ağır streslər keçirib. Bir də görürdü ki, biri evindən doğva pişirdi, gətirdi. Biri çay qoyub gətirirdi. Biri yemək gətirirdi ki, ora gələn, qıraqdan gələn adamlar orada yesinlər, az qalmasınlar. Bu onun üçün idi. Bu daha vacibdir. Amma yox, sən oturursan, dəvət eləyirlər, bizləri gedirik. Ehtiyac yoxdur. Baxırsan, bir tərəfdə ağlayırlar, bir tərəfdə də hamı götürüb başlayır, aş yeyir. Bilirsiniz, bu mənəviyyatdan tamamilə uzaq bir məsələdir. Yaş yerində sən gəlib, qarnını doyzdurasan, burada şaraq hər şey gir, o birisi də orada ağlayalar. Ağlaşma bir tərəfdə, gülmək bir tərəfdə, yemək içmək bir tərəfdə. Hansı milli mənəvi dəyərlərə bu sığışır? İnanın ki, sığışmır. Və o Naxçıvanlıların o təklifləri çox vacibdir. Biz çox təkliflər veririk. Bilirsiniz, bu təklifləri cəmiyyət özü həyata keçirməlidir. Və elə bilirəm ki, o kətlərdən başlamalıdır bu. Yuxarıdan yox, bu qanunlarla tənzimlənə bilməz. Çünki cəmiyyətin o arzuların, istəklərin qanunlarla boğmaq olmaz. Elə məsələlər var ki, qanun orada təsirsizdir, keçmir. Ancaq aşağıdan başlamalıdır. Bax, görürsünüz, çadır qurulsun, gəlsinlər, otursunlar. Əgər ehtiyacı varsa, orada kimsə bir istəkən çay içəcək. Ehtiyacı yoxsa, içməsin, geçsin. Amma məclis sadə olmalıdır. Çox sadə olmalıdır. Bu, həm ölü yəsinə böyük hörmətdir. Onu o istirablardan qutarmalıdır. Qutarır. Həm də onun rahatlığıdır. Bilirsiniz, indi əvvəllər bir 3 verilirdi, 7 birləşirdi. İndi sonradan yenə də artıq bir gündən başlayır, birinci gündən başlayır, 7-yə kimi hər gün yemək, içmək. Bizim kətlərimiz var. Mən Qarabağlıyam, belə yerlər var. Birindən başlayır. Yəni bu qaydalar yığışdırılmışdı, yenidən bərpa edilir. Yenidən bərpa olunub, bilirsiniz.
Qarım əlim, onlara etiraz edirsinizmi? Məhz həmin o mərasimlərə gedərkən. Əlbəttə ki, etiraz edirik. Reaksiyalar necə olur? Biz dəfələrlə, əlbəttə ki, bizim bu verilişə də reaksiya bir çoxları tərəfindən müsbət olacaq. Bir çox tərəflər, indi baxasınız, bizim haqqımızda elə şeylə yazacaqlar. Təqqiramız ifadə işləyir ki, bu dəlidir, bu, nədir, gedib orada deyir ki, ehsan olmasın. Mən ölümü tədbəbəli yola salmaq ölüyə, o diri olarkən hörmət qoyulmalıdır. O diri olarkən ona qayğı göstərməlidir. Yoxsa mən şahidiyəm, hər birimiz şahidiyəm. Atasına baxmır, anasına baxmır. Aparıb onu qoyur qocalar evinə, öləndə hörmətə mindirir. Gətirir, bir də görsən, ona 40 gün başlayır, süfrə açır, ehsan verir. Bu, hansı mənəviyyata sığır? Və bir çoxları həqiqətən deyirim, qayğısızlıqdan görürsən, ağır bəlalara tutulub. Valideyn buna baxmır, ölü öləndə, ölüsünün sahibidir. Gəlir, başlayır, bunun üstündə bir hələ ağlayan adamlar da gətirir. Bilirsiniz, indi elə şeylər var ki, dilə gətirmək mümkün deyil. Ölünü, ölü sahibi özü ağlamalıdır kədərlə. İndi yerlərdə ağlayan adamlar, qadınlar meydana çıxıb, kişilər meydana çıxıb, gedirlər, zakaz verirlər, bir də görsən, rayondan hətta Bakıya gətirirlər ki, yəsin mənim ölümü ağlasın. Qeyd etdiyiniz məqamlar da həssas məqamlardır, Tahir müəllim. Mən istədim elə bugün məhz sırf ehsan süfrəsinə qayıdaq mövzumuza. O dediniz ki, etirazınızı bildirmisiniz və onların reaksiyaları fərqli olub. Ümumiyyətlə, sizinlə razılaşan olubmu? Razılaşan da olub. İnan, bax, siz dediniz bu məsələ 99% insanların arzusudur. 99%. 99% insan bu barədə deyək ki, istəyə bilər. Amma ki, bütün bunları reallaşdırmağa cəsarətləri varmı? Nədən qorxurlar? İctimai qınaqdan bu qədər mi çəkinirlər? Bu barədə qısaradan sonra danışacaq. Sabah saxlamadan ehsan süfrəsi necə olmalıdır sual ətrafında müzakirəmizi davam etdiririk. Hazırda isə biz Qafqaz Müsəlmanları İdarəsi Qazilər Şurasının üzvü Hacı Atif İsmayılovla müzakirəmizi davam etdirəcək. Hacı, mən istərdim, səslənən müxtəlif fikirlər oldu, lakin ehsan olmalıdır, olmamalıdır. Bu bir ziddiyyətin ortasında mən istərdim əvvəlcə bir təməl suala keçək. İslamda ehsan nədir? Çox sağ olun, təşəkkür edirəm dəyərli qonaqları və tamaşaçıları salamlayıram. Ümumiyyətlə, ehsan anlamı əfsuslar olsun ki, cəmiyyətimiz içərisində yeməklə bağlanır. Və bu İslamda, yəni bu cür deyil. Çünki buna İslamda taam deyirlər. Yəni bu taamın özü müxtəlif vaxtlarda, müxtəlif kasıblara, müxtəlif imkansız insanlara vermək İslamda həddən artıq bəyənilir. Amma qaldı bir insanın dünyasını dəyişəndən sonra yemək verilməsi bu İslamın işi deyil. İslam ümumiyyətlə bu şeyi, yəni siz İslamın bizə təqdim etdiyi dini mənbələrə nəzər salmış olsaq, İnsan dünyasını dəyişəndən sonra onun vacibatları var. Yəni, insan dəfn olunması vacibdir və bu dəfində iştirak etmək digər bir insanların boynunda bir haqdır. Cənazə namazını namazı qılmaqdır və bu kimi şeyləri İslam təqdim edir. Amma insanı ki, torpağa tapşırandan sonra bunun üçün yeməklərin təşkil olunması, dediyim kimi, bu cəmiyyətin bəlasıdır, bu İslamın bəlası deyil. Bu artıq demək olar ki, cəmiyyətin öz içərisində kimlənsə, yəni bəhs aparmaqlıq. Filan kəs gəldi mənim, belə deyim də, məclisimdə yeməyə gedər. Əksinə, İslam çox düzgün qayda qanunlar qoyub. Bir yaxları, hörmətli millət vəkili də bunu izah elədi ki, İslamda belə bir şey var. Əgər doğrudan da hər hansı bir insanlar ölmüş insanın yas mərasiminə gəlirlərsə, birinci, baş sağlığı məqsədindən gəlirlər. İkincisi, bu ölən insanın mənəvi dəyərlərə daha çox ehtiyacı var. Mənəvi dəyərlər bundan ibarət ki, yəni onun ruhuna dualar oxunması və dünyasını dəyişən insanların yaxınlarına təmkin, səbir diləmək, bu kimi şeylər. Dərdinə şərik çıxmaq. Dərdinə şərik çıxmaq. İslam bunu təqdim edir və bəli, əgərləri belə bir hal baş verə bilərsə, müəllim də qeyd elədi ki, İslam bunu bunun tərəfinədir ki, əgərləri ölü yiyəsinin başı qarışıb, kədərdə, qəmdə, əgər bunun hər hansı bir qonağı gələrsə uzaqdan, yaxından, bizim öhdəmizə vəzifə düşür ki, biz öz əlimizdən gələn yeməyimizi və yaxud da içməyimizi normal şəkildə həmin o insanlara təqdim edək. Bu da nəzərdə tutur kimlər üçün? O insanlar üçün ki, ola bilər ki, uzaq yerlərdən gəlir. Bu təbii şeylərdir. Yəni, dediyim kimi, İslamın
ehsan prinsipinə gələndə biz ehsanı yeməklə bağlamışıq. Bu düzgün deyil. Ehsan yaxşılıq deməkdir. Yəni, əgər bir dünyadan getmiş insanın ya özünün, yaxud da ki, ailə üzvünün maddi imkanı yaxşıdırsa, o deyir ki, sən bu ölənin əvəzində yaxşı iş gör. Ehsan o deməkdir. Yəni, nə deməkdir yaxşı iş görsən? Bir sədəqə ayır, müəyyən bir sədəqəni ölünün adından ver. Çünki onun mənəvi duyğuları hal-hazır daha çox ehtiyacı var. Və yaxud da ki, xəstə olmuş bir insandır, maddi durumu yaxşı deyil. Əgər mən dünyamı dəyişmişəmsə, mənim maddiyyatım varsa, çünki İslamda dünyasını dəyişmiş insanın şəri baxımından, əgər tərəkəsi, yəni malı olarsa... Mən istəyərdim bir pulu olarsa, üzr istəyirəm, bu malı, pulu, yəni bir neçə yerə sərf olunur. O sərf olunan yerlərdən də biri budur ki, ölənin adından yaxşı işlər görülsün. İslam ehsan deyəndə bunu nəzərdə tutur, yeməyi nəzərdə tutmur. Bizim əməkdaşlarımız paytaxt sakinləri arasında bir soruğu da keçiriblər və ehsanla bağlı fikirləri öyrənəndə, hətta bir qədər öncə mən izlədim, bir xanım deyir ki, ehsan olmalıdır, ölüyə o qalır. Xeyr. Belə bir fikir də var. Xeyr. Sonra hüzrə gedib ehsan yemədən qalxmaq günahdır deyərək bir mənəvi baskı da eləyirlər bəzən insanlara. Burada günah nədir, doğru xeyr, nədir, savab nədir? Hüzr istəyirəm, şəriətdə qeyd etdiyiniz. Hüzr başsağlığına getdikdə hüzrdə nə qədər oturmaq doğrudur? 3 saat tutaq yox, ki, oturub, xeyr, 5 dəqiqə, onsuz da dərdi dəqiqə. Ağır olan insanı ağladıb, bəli. Biraz da incitmək nə xeyr, qədər doğru? Onlar İslami nöqtəyi nəzərdən düzgün deyil. Mən bunu da qeyd edim ki, əfsuslar olsun ki, bizdə İslam marifi düzgün şəkildə təbliğ olunmur. Və bugün bu cür verilişlər həddən artıq çox az bir şəkildə demək olar ki, hazırlanır. İslamın gözəl marifi bilikləri var. Yəni, əgər bu mariflənmə işləri gedərsə İslam aləmində, İslam ümməti içərisində, biz bugün bu mövzuları müzakirə etmərik. Yəni, mariflənmə olmadığına görə, bəli, biz inkar edə bilmərik. Yəni, yas mərasimləri bəşər tarixi qədər özünə məxsus yaşı var. Yəni, hətta belə deyim də, Adəmdən bugünə qədər insanlar dünyasını dəyişib. Bu, təbii şeydir, ölüm haqdır. Allah Quranda buyurur ki, hər bir insan ölümü dadacaq. Amma bizə lazım olan odur ki, ölüm üçün, ölmüş insan üçün faydalı olan işlər nədirsə, biz ona ehsan gözü kimi baxaq. Yoxsa gedib ölünün məclisində oturmaq, yeyib içmək və bu kimi şeylər məqsədə uyğun deyil. Bəli, biz dediyimiz kimi, yəni İslam nöqtəyi nəzərdən bunu eləyə bilərik ki, ölünün adından və yaxud da ki, dünyasını dəyişmiş bir insanın adından maddi vəsaiti varsa, yemək, təamlar hazırlayıb kimsəsizlərə, maddi imkanı zayıf olan insanlara, ümumiyyətlə, nə bilim, ehtiyaclı olan insanlara təqdim etməyimiz bəlkə də onun ahirət aləmində onun savabı və eyni zamanda ona faydası ola bilər. Yoxsa mən məclisə getdim, ehsan yemədim, günah olacaq. Ehsan vermədim, günah olacaq. Bunlar İslamda yoxdur. Bəs bunu ərzaq formasında eləmək olar? Bəli, ərzaq formasında eləmək olar. İnsan salilərə ərzaq yardımı bəli, eləmək olar demək. Ərzaq formasında dəstək məqsədilə. Bəli, bütün ümumiyyətlə yaxşılıqlar ki var, onu həm maddi baxımından etmək olar, həm ərzaq baxımından etmək olar. Bu da təbiidir, qayıdır, o həmin dünyadan köçmüş insanın maddi imkanı çərçivəsində. Əgər bunun imkanı yoxdursa, nəyə ehtiyac var, mən gedim, borc ilim, hardansa bunun adından verim. Buna da ehtiyac yoxdur. Əgər maddi durumu yaxşıdırsa, imkanı yaxşıdırsa, yaxınları, qohumları ölmüş insan üçün yaxşı bir iş görmək istəyirlərsə, İslam dinində ehsan yaxşılıq etmək deməkdir. Bu prizmadan baxsaq, bəli, dünyasını dəyişmiş insanın həqiqətən də ahirət aləmində yaxşılıqlara ehtiyacı var. O yaxşılıqlardan biri adından sədəqə vermək, yaxşılıq etməkdən ötürü insanlara sosiallaşmaq, maddi yardım etmək, budur İslamda ehsan. Amma yemək təam məsələsi. Bəli, müqəddəs dinimizdə, məsələn, Ramazan ayının özəllikləri var deyə, dinimizdə Ramazan ayında tövsiyə olunur ki, biri də insanlar yemək bişirsin, oruç tutmuş insanlara yemək verilsin. Bu çox təbii bir şeydir. Amma Qurani Kərimdə və yaxud da ki, İslamın digər şəriət məsələlərində, yas mərasimlərində ümumiyyətlə yemək verilməsi deyilən bir anlam yoxdur. Təbiidir, çay içməsi, su içməsi bu artıq adət ənənənin bir tərkib hissəsidir. Ona görə biz bu məsələnin həlli yolunu aparmaq istəyirsinizsə, əvvəla bu adət ənənələr məsələsində cəmiyyətlə bu mariflənmə işləri aparılmalıdır. Və mən şəxsən bir ilahiyyatçı kimi, ruhani kimi Naxçıvanda bu adınılan addımı dəstəkləyirik və bunun bu cürdə digər bölgələrdə, digər rayonlarda, digər ölkələrdə olması daha da məqsədə uyğundur. Məsələn, mən deyərdim, İslam ölkələrin bir çoxlarında olmuşam, orada ehsan dedikdə yemək yada gəlmir.
Ehsan budur ki, yəni həmin dünyadan keçmiş insana biz yaxşılıq edək. Hansı ölkələri nümunə çəkə bilər? Yəni mən məsələn deyirəm, Ərəb ölkələrindən nümunə gətirə bilər ki, məsələn Səudiyyədə ümumiyyətlə qadağadır. Səudiyyədə ümumiyyətlə insan dünyasını dəyişəndən sonra ümumiyyətlə yas məclislərin qurulması, nə bilim ona hətta Yasin Quran oxunması qadağadır. O ölkənin çıxmaq şərtində yerdə qalan bütün ümumi müsəlman ölkələrindən nəzər salsaq, istər Türkiyədə olsun, istər İraqda olsun, istər Küveytdə olsun, istər digər ölkələrdə hamısında olmuşuq. Yas mərasimi olanda gəlirlər, Quran məclisi qururlar. Yəni həmin Quran məclisində, yəni şərt deyil kimsə, indi bizdə əksər cəmaat oxuya bilmədiyinə görə məcburdur, bir molla gəlir oturur başda, amma onlar öz dillərində Quran-ı Kərim olduğuna görə gəlir, Quranı paylayır, məclisdə oturan hər bir insan götürür, bir cüz xətm eləyir, bir surə xətm eləyir. Onun savabını həm öz ölənlərinə, həm bütün dünyadan köçənlərinə və eyni zamanda mərhumun da ruhuna ithaf eləyir və bu olur mənim ona etdiyim ihsan, yaxşılıq. İslam bunu bəyənir və bunu bizdən tələb edir. Və biz bunun başqa nümunəsini görürük hüzur məclislərində. Demək olar ki, bir surəni oxuyub bitirənə qədər molla dəfələrlə səsini kəsib əlavə eləyir ki, xahiş edirəm, sakit olun, gəlmişsiniz sizə qulaq asın, sakit olun, danışmayın. Yəni, müxtəlif üsullarla, müxtəlif sözlərlə, hətta bəzən ağır, bir qədər ağır ifadələr işlədərək insanları sakitləşdirməyə çalışır ki, oxunana qulaq asınlar, hər kəs də hələ qalxmağı düşünmür və yeməyi gözləyirlər ki, qalxsam ya günah olar, ya məndən inciyərlər deyə bir inanc var. Gülzadə xanım, sizə üst tutacaq. Mən bir dəfə internat məzunu olan bir xanımdan müsahibə götürürdüm. O dedi ki, internata yeni gəlmişdim, Azərbaycan rayonlarından birindən uşaq evinə göndəriblər onu. Deyir, həmin gün uşaq evində sevinirdilər ki, bugün ehsan var. Mən bilmədim ehsan nə deməkdir və sonda süfrəyə ağ bir yemək gəldi buludda, onun üstündə istiydi, buğ qalxırdı. Mən böyüyəndən sonra bildim ki, o pulovdur və demək olar ki, hər həftə bizim uşaq evinə belə ehsan gəlirdi. Onun adının pulov olduğunu da biz uşaq evindən məzun olandan çox-çox sonra bildik. Əslində, bir qədər kədərlidir, amma bir qədər də uşaqların həmin gün necə sevinclə gözləyib süfrəyə əyləşmələri ki, digər tərəfdə insanlar söhbət eləyə-eləyə o süfrənin açılmasını gözləyirlər. Mən istəyərdim ki, bizim ilahiyyatçımız müsəlman ölkələrindəki ehsan mədəniyyətlə danışdı. Sizin gözünüzlə Türk dünyasında, Türk xalqlarının ehsan mədəniyyətinə baxaq. Orada necədir? Elə yaxın qonşularımızdan başlayaq, Türkiyədən. Türkiyədə bayaq deyilən kimi halvadır, çay verilir. Amma bizim bu Türk xalqlarının qədim bir gələnəyi var, bayaq Hacı dedi. İslamda yoxdur belə bir adət. Qədim Türk dini dünya görüşlə, tanrıçılıq dünya görüşlə gəlir bu ehsan ənənəsi və şuur altı oturub. Əsrləri, minillikləri keçib gəlib, şuur altı oturub, o insanların şuur altındadır. Onu bir niyyədə ilə, bir qələmlə yox eləmək olmaz, silib atmaq olmaz, mümkün deyil bu. Çünki həm elə insanlar var ki, ölməmişdən qabaq sağlığında özü üçün ölüm pulu yığır, ehsan pulu yığır ki, vəsiyyət deyir ki, mənim ehsanımda filan-filan yeməkləri verərsiniz. Ona qarşı durmaq olmaz, bu, bunun vəsiyyətidir, olunmalıdır. Və yaxud da ki, cavan çiçəyə burunda gedən övladlar var. Valideyn onun üçün toy etməyib, toy əvəzə ehsan verir, insanları yedizdirir. Bu gələnəkdə necədir düşüncə, dini düşüncə necədir? Və qədimdə belə düşünürdülər ki, insan öləndən sonra da o biri dünyada yaşayır və ona görə də o biri dünyada ona bu dünyada lazım olan hər şey olmalıdır. Qəbrinə də qoyurlar və əlavə olaraq elə məzar üstündə o vaxt at kəsirlər, qoyun kəsirlər, ehsan verirlər, ona yox deyirlər, yox basan deyirdilər, yox aşı deyirdilər. Yəni, yox ölü aşı deməkdir. Və bu ehsanı mütləq verirlər və güman edirlər ki, nə qədər onun ruhuna yemək yeyərlərsə, o dünyada onun bu yemiş əvəz olur, ona ehsan gedir, ona pay gedir. Ona görə, bax, bəyək siz dediniz, məclisə gedəndə, kiminsə məclisində ehsan yeməyəndə, o məclis yiyəsinin təhqir olunmuş hesabı olunur, düşmənçilik hesabı olunur, ölüsünün, necə deyim, onun dərdinə şərik olmamaq kimi qiymətləndirilir. Niyə biz xoşgörü ilə yanaşa bilmərik mi? Niyə? Həmən o dəqiqə belə kəskin düşünürük ki, bu həqarətdir, bu saymamazlıqdır. Yəni, bu insanların şuur altındadır. Onu oradan vurub bir qələmdən, mən bayaq dedim, çıxartmaq mümkün deyil. Bunu çıxardılarsa da, yəni, tədrizən çıxartmaq olar. 21-ci əsr, 22-ci ilində bəlkə biz biraz xoş görərək yanaşa bilərik. Biz yanaşdıq. Siz yanaşdınız, hamı yanaşmır axı. O şuur altını təmizləmək üçün artıq onu heç nə ilə yox, terapi ilə təmizləyib çıxartmaq lazımdır oradan. Ənənələri yavaş-yavaş tədrizən onu xəlbiriyib, rəndəliyib çıxartmaq lazımdır. Bir dəfə göstəriş verildi, qərar verildi, çıxardıq, mümkün deyil o. Amma biz
Şərur rayonunun Mahmud kənd nümunəsində biz görürük ki, ağsaqqallar toplaşaraq elə sakinlər özləri qərar veriblər. Demək ki, bir qərarla da insanlarından özlərindən gələn təşəbbüslə də bunu aradan qaldırmaq mümkündür. Bir məsələni mən deyim ki, yerli şəraiti nəzərə almaq lazımdır. Məsələn, Naxçıvanda doğrudan da indi kənd yeridir. Əhalinin həyat şəraiti yüksək səviyyədə deyil. Orada ümumiyyətlə həmişəlikdə ət məhsulları qıt olub, dağlıq ərazidir. Ona görə onların tez ona necə deyim, razılaşması, o relsə düşməsi asanlıqla başa gəlir. Amma gəlin görüm onu Bakı şəhərində, başqa rayonlarda eləmək mümkündürmü? Kimsə mütləq etiraz edəcək ki, mən öz ölümə ehsan verməliyəm. Mən onun toy payıdır. Mən bunu eləməliyəm. Necə qarşı durmaq olar onu? Yəni burada bircə dənə məsələ var. Nə etmək lazımdır? Dəbdəbədən, bənzkarlıqdan qaçmaq lazımdır. Əgər birinin imkanı varsa, birinin arzusu varsa, birinin bir vəsiyyət yerinə yetirirsə, ehsan verirsə dəbdəbəli şəkildə, ona niyə bəhs eləmək lazımdır? Eləmək, kimin gücü nəyə çatırsa, onu eləsin. Bayaq halvadan danışdılar. Halva mütləq verilməlidir. Bunlar hamısı tibbi şəkildə düşünülmüş məsələlərdir. Halvadır, gülabdır. Peyğəmbərin özünün kəlamı var. Deyir, əgər yorğunsansa, mənəvi düşkünlüyün varsa, mütləq şirin şeyi. Halva da ekoloji təmiz deməli qida şirniyyat hesabı olunur. Məclislərdə onun qoyulması da, verilməsi də ənənəvi olan, həm də tibbi şəkildə düşünülmüş şəkildədir. Öz özünə deyil, öz başına deyil. Baxın, biz bu ana dək gələn müzakirəmizdə iki fərqli fikrə şahid olduq. Güzadə xanım bildirir ki, bəzi hüzürü düşən ev sahibləri belə deyək, onlar bildirirlər ki, əgər mənim evimə qapıma gəlib, mənim üzrümə gəlib, ehsanım yeməyib getsən, mən bunu özüm üçün hətta həqarət hesab edərəm. Bəli, lakin bayırda Natəvan xanımın çəkdiyi bir nümunə var idi ki, kənar təsirlər, insanların, qonşuların və yaxud da ki, qohumların təsiri var ki, sən öz yaxınının hüzuründə ehsan süfrəsini zəif verdin. Sevim bəy, bu yerdə mən istərdim ki, iki fərqli fikrin fonunda ümumilikdə sizin apardığınız tədqiqatlar ortaya hansı mənzərəni çıxardır, buna nəzər salaq. Təşəkkür edirəm. Olduqca önəmli bir məqama gəlmişik. Yəni, fərqli fikirlər var. İlk öncə biz məsələ bu perspektivdən baxmalıyıq ki, yas mərasimləri, orada da bir ehsan süfrələri, bu bir dini mədəni ritualdır və bu dini mədəni ritual da toplumların formalaşmasında çox önəmli komponentdir. Yəni, olmazsa olmazıdır. İndi xanım vurguladı, haqlı olaraq ki, bunu biz tam olaraq İslamla da əlaqələndirməliyik, Türk coğrafiyasından daha ağırlıqlı olaraq əlaqələndirmək mümkün olar. Ancaq digər tərəfdən məsələyə baxanda burada ikili yanaşma indi biz burada görürük və toplumda da bu məsələ ilə bağlı ikili bir yanaşma var. Siz də qeyd etdiniz bunu. Biz antropoloji kontekstdən baxsaq, zaten bu prosesin özü hər zaman transformasiyaya uğrayıb. Yəni, dəyişimə daim açıqdır. İndi din xadimi də qeyd etdi, min illik, ən azından min illik bir tarixi var. Və bu min il ərzində bu proses, bu ritual bəlli bir transformasiya qət edib. Amma son gəldiyimiz nöqtə nədən ibarətdir? Son gəldiyimiz nöqtə ondan ibarətdir ki, ciddi bir göstərişə yönəlik tələb formalaşdırılıb. Yəni, xüsusilə də bu yas mərasimlərinin ehsan fazasını deyək də, bunun özü ciddi bir göstərişə yönəlik tələb formalaşdırıb. Bu da əslində ritual olaraq ümumiləşdirmədən xüsusiləşdirməyə doğru gedir. Yəni, normalda biz baxırıq ki, sosial baxımdan, sosial rifahı yüksək olan təbəqə ilə sosial rifahı aşağı olan təbəqə arasında bir fərqlilik yaranır və təbii olaraq da sanki burada bir yarışda dövriyə daxil olur. Və bunun da biz çox, belə deyək də, ictimai qınağa səbəb olan, əslində belə götürsək, hər kəsin qınaq obyektinə çevirdiyi bir məsələ kimi baxa bilirik. Ancaq məsələnin bir neçə aspekti də var. Təbii ki, bunun üzərində də dayanmaq lazımdır. Ehsan süfrələri əslində bugün Azərbaycanda iqtisadiyyatın bir sektorunda yaradıb. Yəni, Azərbaycan biznes, daha doğrusu biznesin bir sektorudur. Artıq ehsan süfrələrində olan bəzi məhsullar var ki, onun istehsalı ilə, onun tədarükü ilə məşğul olan şirkətlər formalaşıb. Bu bir, belə deyək də, yumşaq desək, industriyaya çevrilib, sənayeyə çevrilib və biz təkcə ehsan süfrələrinin özünü yox, o ritualın özünü də şəhər yerlərində bilirsiniz, xüsusi artıq bu xidməti göstərən İctimai yaşa obyektləri də formalaşmağa başlayır. Seymur bəy, bu tələbatdan yaranıb, yoxsa yaranıb ki, tələbat olsun? Əslində, mən düşünürəm ki, bayaq söylədiyim kimi, göstərişə yönəlik tələbdən formalaşıb. Məncə, bir tələb var idi buna.
Və bir də bir transformasiya prosesi var. Biz o prosesi də təbii olaraq izləyirik. İndi bununla mübarizə aspektinə gəlsək biz, ikili yanaşmalar var da. Bax, məsəl üçün, mən subyektiv olaraq öz fikrimi bildirirəm. Burada milli kimlik inşası prizmasından biz bundan birdən-birə imtina edə bilmərik. Heç, ümumiyyətlə, mən hesab edirəm ki, mədəni, dini ənənələri, mədəni, dini aktları birdən-birə çıxartmaq da olmaz. Bu istiqamətdə radikal reformlarda toplumsal olaraq mənfi effekt yaradır. Amma onu təqdir edirəm ki, Azərbaycanda indi bu bir nümunədir, çox da yaxşı bir nümunədir ki, bir icma, indi Naxçıvandakı həmin kənd və sakinləri ictimai təşəbbüslə hansısa bir ictimai normanı dəyişir. Dəyişmə prosesi çox orqanik olmalıdır. Biz indi bir tədqiqat aparmışıq. Biz sizin tədqiqatlarınızla tanış olacaq, amma hazırda qısa fasilə ayrılırıq. Tamam. Televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Ehsan nədir? O necə olur? Nələr bura daxildir? Və ehsan niyyəti ilə açdığımız süfrədə nələr olmalıdır? Bu axşam bu sualın cavabını axtarıq. Siz də bu barədə nə düşünürsə bizə yazın. Biz isə əməkdaşlarımızın hazırladığı sorğunu birlikdə izləyəcəyik. Sonra yenidən müzakirəmizə davam edəcəyik. İnsanların bəziləri lap borca xərcə girirlər, özlərinə təskinlik tapmaqdan ötərin. Deyirlər ki, bir təhər borç xərcə eləyim, verim. Amma sonra onun altında çıxa da bilmir axı, bu tərəfi də var. Yüngül var elə belə limonla, zadla, xurma ilə, zadla, çay ilə, qənd ilə yola vermək ən gözəli budur. Ölüyə qalan odur da, nə bilim. Belə baxanda ölüyə Yasinlə Quran qalır. Belə də indi, nə bilim, indi. Vallahi elə bir adam var ki, evində o yeməyi tapmır, gəlir o ehsanı oradayı, o qəbuldur. Naxçıvanda təşəbbüs qaldırıblar, mən onu yaxşı baxıram. Bunu geniş təbliğat, marifləndə iş aparmaq lazımdır ki, iş qalır belə də, başlayırlar başqa şey, ərzaq dərdi çəkirlər. Mentalitetimizdə var, da neyə bilərik? Düşünürsünüz ki, olmalıdır? Bizdə biraz abartırlar, daha çox qabarıqdır. Əslində, yersiz bir şeydir. Başsağlığı yaxşıdır, amma bu yiyib içmək olmasın. Tarixi ənənələrimizdir, olmalıdır mütləq. Rəhmətə gedənin sahibi borcunu verməlidir. Ümumiyyətlə, qaydaya görə mənə belə gəlir ki, halva, bir də xurma, belə şeylər vermək olar. Daha yaz sahibin çox xərcə salmaq, onun öz problemi qalıb kənarda, durub cürbəcür xorələr bişirmək, o düzgün deyir. Bu ata-baba qaydası necə olur, bu cürdə qalmalıdır məncə. Kimin gücü çatırsa, hələ hamı eyni istiqamətdə, kasıbla varı eyni istiqamətdə olmalıdır. Yas verilməlidir, dəbdəbəli səviyyədə yox. Yağ, pendir qoyulmalıdır ki, ola bilsin ki, hansısa uzaq yoldan gələnlər ola bilər, aca bilər. Binə qədimdən bilirik ki, yas mərasimlərində ehsan verir, amma bu aşırı dərəcədə eləmək düzgündür. Adi bir halva, çay belə ehsan sayılır. Amma elə bir cəmat bir-birinin bəhsinə girib. Aş, dolma, meyvələr, şirniyyatlar, cürbəcür. Mənə elə gəlir ki, bu düzgündür, amma ehsan vermənin tərəfdarıyam. Əslində, həmin vaxtı qıraqdakı adamlar o yas sahibinə kömək eləməlidir. Hələ bir də yas geçsin, onu təşkil eləsin, insanlar geçsin, yesin, içsin orada, nə başqa şeylər olsun. Ona görə də o çoxdandan o ləv olunmalıdır. Bəli, birlikdə paytaxt sakinlərinin ehsan süfrəsi ilə bağlı düşüncələri ilə tanış olduq. İndi isə xahiş eləyəcəm, diqqət bizim burada açdığımız çox kiçik bir model olaraq süfrə açmışıq. Biz bugün ehsan süfrələrində verilən təamların hər birini bura düzə bilməmişik yer baxımından da. Biz, məsəl üçün, 5 növ noğulu, deyək ki, bir qabda təqdim edirik, amma bir ilahiyyatçı gözü ilə bizim süfrəyə baxmağınızı rica eləyəcəyik. Burada nə qaydasındadır, nə qaydasında deyil? Nəyi çox şişirtmişik? Nədən kəmlik var, azlıq var, çatışmazlıqlar var? Mən deyərdim ki, Allahın bizə əta etdiyi bütün nemətlərə görə biz şükür etməliyik. Bunlar nemətdir. Yəni, biz bugün onun müzakirəsini eləyə bilmərik. Yəni, burada olan hər bir şey, vaxt vardı, insanlar bu cür şeyləri tapa bilmirdilər, yiyə bilmirdilər. Bugün şükürlər olsun Allaha ki, həddən artıq, bizdə bolluq var, yəni hər şey həddən artıq çox
rahat elde eləmə Amma olur. Amma eyni zamanda ehtiyac içində yaşayan insanlar. Ehtiyac içində yaşayan insanlar var, bəli. Bizim əsas müzakirə məsələmiz budur ki, yəni şəriət baxımından yenə dedim ki, bunların heç birisinin ölü ilə əlaqəsi yoxdur. Yəni, heç birisinin ölüyə görə təqdim olunması deyilən bir qayda yoxdur. Aydındır. Zaman... Cəmiyyətin özünün, yenə dedim kimi, cəmiyyətin özünün belə bir fikri formalaşıbdır və həmin fikirdə mütləq yas mərasimlərində bu verilməlidir. Necə ki, bizim yas mərasimlərlə eynicə müqabildə olan toy mərasimlərdə insanların öz könüllərində nasıl olan bir şeylərdir. Amma yenə dedim kimi, yəni bugünkü gündə belə bir təntənəli şəkildə bunu əziyyətin çəkmək, borca düşmək, xərcə düşmək, bunlar heç vaxtda şəriət baxımından, İslam dini baxımından bəyənilən şey deyil. Amma, yəni dediyimiz kimi, əgər hər hansı bir insana nəsə bir şeyin təqdim olmasının əleyhinə də deyil şəriət. Desin ki, məsələn, konkret siz bu yeməyi verməyin. Bizim bugün əsas mövzumuz budur ki, burada israfçılıq olur. Hacı, o zaman israfçılıq gəlin, varmı? Gəlin bu süfrəyə baxaq və müəyyənləşdirək. Bir manat belə gəl borca düşəcəksə. Bəli, söhbət təamın təqdimindən gedmir israfçılıqda. Yəni, israfçılıq tək o deyil. Yəni, mənim ehtiyacım yoxdursa, mən orada oturub yeyirəm sözü də israfçılıqdır. Yəni, israfçılıq etmək ehtiyacı olanları qoyub ehtiyatsızlara vermək özü israfdır. İndi o nöqtəyi nəzərdən bəli, yas mərasiminə gələnlərin əksəriyyəti demək olar ki, başsağlığı məqsədindən gəlirlər. Yaxşı olardı ki, əgər yas mərasiminə hər hansı bir maddi imkanı zayıf olan insanları dəvət etsən, o süfrədə onları yedirmiş olsan, burada bunun 10 qatını da vermiş olsan, heç bir şeyin israfı yoxdur. Çünki ehtiyacları var. Amma bugün mənim ehtiyacım yoxdur. Mən başsağlıq məqsədindən gedirəm, qohumumdur, dostumdur, hər hansı bir insandır. Sən mütləq mənə təntənəli şəkildə yemək təqdim etməlisənsə, bunun İslamın heç bir çərçivəsində bu. Amma belə bir fikirdə irəli sürürlər ki, əgər imkanı olan əyləşib yeməzsə, imkanı olmayan da əyləşib yeməyə utanar. Baxın, bu fikri də irəli sürürlər. Təbii, yenə deyim, bu artıq cəmiyyətin problemidir. Yəni, cəmiyyətdə yaranmış bəzi nöqsanlardır. Bu, artıq cəmiyyət arasında bu qınaq məsələsinə çevrilib. Dini baxımından əksinə, yəni mənim könlüm istəmədiyi şəkildə kimsə məni məcbur eləyə bilməz və könlüm istədiyi şəkildə kimsə mənim qarşıma almaz. Bəli, mən əgər həqiqətən də uzaq yerdən gəlmişəmsə, əgər acamsa, tələbatımı ödəmədən ötürü israfçılığa yol verməyimdə, oturub yeməyimdə şəriət baxımından heç bir qəbahəti yoxdur. Amma bu yemədi, mən də yemiyim. Bu anlamlar təbiidir, cəmiyyət arasında formalaşmış fikirlərdir. Bugün bizim daha çox bu məsələlərdə, yəni, hörmətli yoldaşımız da qeyd elədi ki, birdən-birə mübarizə apara bilmərik. Amma ən azı cəmiyyətdə sözü, nüfuzu olan insanlar, bir elin, bir obanın ağsaqqalı. Çünki keçmişdə də vardı, bizim də özümüzə qədər müəyyən qədər yaşımız vardı. O vaxtı məclisləri idarə etməkdən bir ağsaqqal keçərdi önə. Və həmin ağsaqqal, həmin kənddə, həmin qəsəbədə, həmin rayonda öz sözünü deyərdi. Bütün insanlar ona tabi olardı. Əfsuslar olsun ki, bugün ağsaqqal dəyərlərimiz, mənəvi yüksək olan dəyərlərimiz aradan gedib deyənə. Məsələ qalıb, filan kəsin övladı filan yerdə yaşayır, maddi imkanı yaxşıdır, mən mütləq gəlib ehsan verməliyəm. Məsələ artıq bu obyektə çevrilib. Yəni, ehtiyacı olan və olmayan... Biznes yanaşması önə çıxır artıq. Təbii ki, bu Amma müsbət nümunələr də var. Necə ki, bizim elə verilişin əvvəlində Mahmud Kənd, kənd sakinlərinin, oradakı ağsaqqalların bu cür qərarı ilə tanış olmuşduq ki, elə bugün sabah saxlamayaq studiyasında yaranan sualın da, suala da məsələ buradan irəli gəlmişdik. Verilişin əvvəlində biz Mahmud Kənd ilə telefon bağlantısı elədik və görəsən digər bölgələrdə necədir vəziyyət. Bunun üçün isə canlı bağlantımız olacaq və elə biz Masallı və Mingəçevir şəhəri ilə canlı bağlantı eləyəcəyik. Hazırda isə Masallı rayonu ilə canlı bağlantımız olacaq. Ümidim Sənsən İctimai Birliyinin sədri Fidan Abbaslı da canlı bağlantıda. Fidan xanım, axşamınız xeyir. Axşamınız xeyir olsun, salamlayıram sizləri. Təşəkkür edirik. Fidan xanım, biz istərdik ki, Masallı sakinlərinin bu mövzuya dair fikirlərini sizdən alaq. Ümumiyyətlə, Masallıda ehsan süfrələrində siz nələr müşahidə edirsiniz? Daha sonra digər suallara da keçəcək. Təşəkkür edirəm. Doğrudan da aktual bir mövzudur. Demək olar ki, hüzur mərasimlərinin sadələşdirilməsi əslində hamının ürəyincədir. Sadəcə ilk addımı atmaqda insanlar tərəddüd edirlər. Bizdə Masallı rayonunda əvvəllər 40 gün olurdu, indi biraz sadələşir. Bunun da əsas səbəbi odur ki, mərasim evləri tikilib və insanlar evləri axın etmirlər. Orada ödənişli olduğundan biraz insanlar çəkinirlər. Yəni ki, hüzur mərasimləri əslində azalması, günlərin azalması həm vaxt baxımından, həm də maddi baxımından, yəni irəli çəkilib. Demək olar ki, Cənub bölgəsində, əsasən mən Masallı rayonunda qalıram, nümunəvi hüzur mərasimləri keçirilir artıq. Məsələn, nümunə gətirə bilərəm ki, bir müəllim rəhmətə getdi və onun ailəsi ehsan süfrəsi etmədilər. 60 dənə ailəyə ərzaq yardım etdilər. Bu, hamı tərəfindən çox yaxşı qarşılandı.
Bu oradakı yani insanların, mütəxəssislərin fikrincə də, yəni ki onların da fikirlərinə qatılıram. Doğrudan da həm israfçılıq olur, həm vaxt baxımından, həm maddi baxımından ailələrə yəni ki zərər dəyir. Bu ehsan süfrəsinin bir anlayış, bu şuur altı dəyişməlidir ki, yəni təkcə ehsan yeməklə olmamalıdır. Da məsələn, ehsanı təkcə yeməklə bitir, çay stolu da ola bilər. Məsələn, çay xurma demirik, toplum halında biz bunu əngəlləyə bilmərik. Amma bu hər hansı bir yol seçiminəmi, hər hansı bir yola işıq qoyula bilər. Məsələn, bir var bir gün yeyib Allah rəhmət eləsin deyə kiminsə əzizinə, bir var ki, hər dəfə oradan keçəndə biləndə hər dəfə rəhmət deyə ki, Allah rəhmət eləsin, ruhu şad olsun ki, bu işığı çəkdilər, bu yolu çəkdilər və ilahı. Xarici ölkələrlə müqayisə etdikdə, məsələn, hər evdə xeyir işi olsun təki, bugünkü mövzumuz biraz hüzurlə bağlıdır. Məsələn, qonşu Türkiyədə toy mərasimləri belə şirniyyatla, yəni, istifadə olunur şirniyyatdan, çaydan ki, bu gənc ailələrə dəstəkdir. Bizdə isə, məsələn, hüzur mərasimlərində biz ailəyə demək olar ki, yüklənirik. Plankət etsi bizdə isə həm bəhəskarlıq olur, həm israfçılıq olur. Demək olar ki, kənd yerlərində sizi inandırım ki, yəni mən ailələr tanıyıram ki, dörd gözlə gözləyirlər ki, kimsə rəhmətə getsin, gedək orada 7 gün, 40 gün yemək yiyək. Yəni ki, belə ailələr də var ki, ümidləri var. Amma bu ehsan kimi verilsə, bu ailə bir gün yox da, yəni bir həftəlik, yəni ərzaq baxımından təmin oluna bilər. Təşəkkür edirik Fidan xanım. Xatırda ki, tamaşaçılar canlı bağlantıda Masallar rayonundan Ümidim Sənsən İctimai Birliyinin sədri Fidan Abbaslı idi. O da mövzuya dair fikirlərini bizimlə bölüşdü. Və Seymur bəy, bir qədər öncə siz tədqiqatlardan danışdınız. Biz onun nəticələri ilə tanış olmaq istəyirik ki, ümumi mənzərəni daha dərindən öyrənmiş olaq. Əslində haqlı buyursunuz. Yəni ortaq fikir bundan ibarətdir ki, bu ənənədəki dəyişiklik bəlli bir zaman alacaqdır və sosial sifariş olmalıdır. İndi əgər biz bundan danışırıqsa, mövzu qoyulubsa, deməli burada bir sosial sifariş var və bu indinin də sosial sifarişi deyil, periodik olaraq bu gündəmə gələn bir mövzudur. Mən bizim tədqiqatda əslində məsələyə hansı perspektivdən baxmışdıq? Biz baxdıq ki, Azərbaycan toplumu cəmiyyət olaraq o yaşam tərzi baxımından özünü hansı kateqoriyada görür və Azərbaycanda ümumi əhalinin təxminən 53%-ə qədəri ənənəvi mühafizəkar olduğunu qeyd edirlər. Yarıdan çoxu. Bəli, yarıdan çoxu və digər respondent bir qrupu var ki, bu dindar mühafizəkarlardır, bu 15%-dir. Yəni, modern həyat tərzi baxımından yaşayanlar isə, yaşadığını qeyd edənlər isə 28%-dir. Belə götürəndə 3-də 1 hissə modernizasiyaya doğru gedir və buradakı dəyişikliklər də, yəni o mühafizəkar yanaşmalarla tədricən, belə deyək də, transformasiyaya doğru gedir. Ona Seyir görə, bəy, amma ona gəlin görə bir tədqiqatınızın əsasında bir sual yaranır məndə. Buyurun, siz deyirsiniz modeli. Amma gəlin biz görürük ki, yaşam tərzində heç İslami əməllərə, İslamın qaydalarına əməl etmir. Amma imkanlı bir yerdə işləyir, imkanı çatır, yaxşı bir yerdə də işləyir. Sırf iş yoldaşları gələcək deyə süfrəni bu cür bəziyir. Təbii ki, bu məsələ sırf belə deyək, ehsan süfrəsinin verilməsi kontekstində deyil. Mən cəmiyyətin ümumi tendensiyası baxımından deyirəm. Amma dəyişiklikdə minikbin olmalıyıq mı? Olmalıyıq niyə görə? Biz nəsillər arası məsələyə baxanda biz görürük ki, X nəsli, Y və Z nəslinə doğru getdikcə mühafizəkarların sayı azalır. Ona görə bu problemə ancaq və ancaq bir kontekstdən biz baxa bilmərik də. Təbii ki, bu israf bir məqamdır. Təbii ki, mən də söylədim, bu göstərişə yönəlik bir problemdir. Təbii ki, bu sosial bir baskı yaradır, başqa bir problemdir. Amma bunun dəyişimi bir gün içərisində olmur. Mən düşünürəm ki, cəmiyyətdə buzqıranlar olmalıdır. Necə ki, Naxçıvandakı kənd sakinləri kimi. Bu tendensiya mərhələli şəkildə bu davranışda da bir modifikasiya gətirib çıxaracaq. Bağlanacaq və oradakı vəziyyətlə bağlı maraqlanacaq. Bizimlə canlı bağlantıda jurnalist Yeganə xanım Nəbiyeva olacaqdı. Yeganə xanım, axşamınız xeyir. Axşamınız xeyir. Yeganə xanım, herkesi. Təşəkkür edirik. Biz Mingəçevirdəki ehsan süfrələri necədir? Əhalinin yanaşması necədir? O baxışları sizdən öyrənmək istəyirik. Buyurun, söz sizdədir. Təbii ki, Mingəçevirdə də ehsan süfrələri açılır. İmkanının süfrəsi zəngin olur, kasıbın süfrəsi biraz ona baxmış gücü çatan qədər olur. Yəni, kasıb da süfrə açmağa məcburdur, çünki ictimai qınaq məsələsi var. Amma yaxşı haldır ki, 3-7 mərasimlərini birləşdiriblər. Mingəçevirdə ya 3-ü verirlər, ya 7-ni verirlər, bir də 40 mərasimi. Cümə axşamları olur, cümə axşamlarına da insanların yaxın adamları gəlir. Bu da, əslində baxanda bu da israfçılığa yol verir. Bir də
Çox az halda görürsünüz ki 52-ci günü də qeyd edənlər var, mərhumun 52-ci günü. Yaxın ətrafımızda, məsələn, Ağdaş rayonunda, məsələn, mən tez-tez yaxın qohumlar var orada, gedirik. Orada ehsan süfrələri verilmir. Bu çox təqdirə layiq bir şeydir. Sadəcə çay verirlər. Gəl onu aydınlaşdıraq. Biz deyirik, ehsan süfrələri verilmir, sonra bu yanlış qəbul oluna bilir. Yəni, ehsanda isti xörək verilmir də, çay, xurma, halva çay, verilir. Hə? Bəli, Ağdaşda məsələn çay Hı-hı. verilir, yanında da xurma, ya limon, ya deyək ki, halva. Uzaqdan gələn insanlar üçün ev yiyəsi hətta çəkinir o birisi qonaqlardan, qonşuya keçirirlər, az da olsa orada isti yemək verirlər, yəni uzaqdan gəlib deyə. Əslində, ehsanın verilməsi əvvəlki illərə baxmış bir az sadələşdirilib. Əvvəllər çox zəngin süfrələr verilirdi, süfrədə naz, nimət, hər şey olurdu. İndi yox, indi sadəcə sadə su verirlər, qazlı, qazsız su qoyurlar. Yəni, tənzimlənir artıq nisbətən. Yəni, fərqlənir, bəli. Yeganə xanım, siz əvvəllər dediyiniz pandemiyadan əvvəli nəzərdə tutursunuz yəqin ki? Bəli, o pandemiyadan əvvəl, inanın ki, yas mərasimləri toy mərasimləri ilə eyni şəkildə gedirdi. Hətta insanlar yas mərasiminə o qədər həvəslə gedirdilər ki, başsağlığı vermək yaddan çıxırdı. O qədər zəngin süfrə olurdu. Amma pandemiyada yox, insanlar dərk elədilər ki, insanın ömrü, həyatı çox bəsitdir. Yəni, bugün varsan, 2 saat sonra yoxsan. Ona görə də insanların o mərasimlərə fikri değişdi. Hətta onu alqışlayan da oldu ki, pandemiya devrində o toy yas mərasimlərinin qadağaları oldu, toylara limitlər oldu. Yəni, onlara çox müsbət qarşıladılar. Bir müddət bu tendensiya qaldı, amma sonra yenə başladılar, yəni zənginlər zəngin süfrə açdı, kasıblar, yazıqlar borca düşdülər və deyim sizə, burada ehsanın verilməsi prosesində qazanan tərəflər var. Ona görə də ehsanın aradan çıxarılmasına mane olan insanlar var. Məsələn, tərəflər qazanan tərəf deyək ki, burada bu ət mafiyasıdır, nə bilim, bu bazarda olan obyektlərdir, mal satışı obyektləridir, bu xurma falan. Amma ki, uduzan tərəf təbii ki, insanın ailəsidir. Həm əzizini itirirsən, həm əzizini dəfn eləyib qayıdanlara artıq süfrə açmalısın. Bilirsiniz, bu çox ağır bir prosesdir. Öz acın yaddan çıxır, öz əzizini yola salmışsan, yarım saat sonra sən qaydanlara artıq məhləndə süfrə açmalısan. Başqa bir şey var ki, Mingəçevirdə artıq bu çadır məsələləri biraz yığışdırılıb. Niyə? Çünki hamı mərasim zalına çevirib öz obyektini, deyək ki, şadlıq sarayları hamısı çeviriblər mərasim zalına. Bilirlər ki, yas çoxdur. İnsan öz həyatində ya nə bilim, ya tənbəllik eləyir, ya nə? Ya digərindən seçilməsin deyə üz tutur həmin o mərasim zallarına. Mərasim zalları da yəqin ki, bilirsiniz, qiyməti də bahadır. Nəticədə bu insanın özünün yası qalır kənarda, bu artıq o maliyyə problemini fikirləşir ki, mən necə edeyim ki, qapıma gələn insanların qarnını doydurum. Yəni, bir qədər əvvəl təfəkkür. Bəli, bir qədər əvvəl studiyamızda da buna mənzər fikirlər səsləndi ki, məhz yas sahibi ölüsünü dəfn etmək haqqında düşünməlidir. Qonaqlarının belə deyək, süfrəsini bol eləmək üçün deyil. Təşəkkür edirik Yeganə xanım. Xatada ki, bizimlə canlı bağlantıda Mingəçevir şəhərindən jurnalist Yeganə Nəbiyev idi. Biz isə studiyamızda müzakirəmizi davam etdirəcəyik. Təvəkkül müəllim, bir dəyər yaratmaq o toplumun böyüklüyünü göstərir. Tutaq ki, bir ailədən bir yaxınını itirib kimsə, digər qonşuların, qohumların onlara bir neçə günlük xörək hazırlayıb gətirməsi ki, məişət qayğıları ilə məşğul olmayasınız və yaxud savabı, duası, rəhməti bol olsun deyə imkansızları yedirməsi və s. və ilaxır bir neçə nümunələr çəkildi bizim studiyada. Ancaq hər zaman olduğu kimi biznes önə keçəndə dəyərlər orada zəifləyir, qırılır, itir, batır.
biz yine onun şahidi oluruq. Baxın, Yeganə xanım da bir nümunəni çəkdi. Mərasim zallarının çoxluğu. İnsanların artıq bu yeni dünyamızda, yeni həyat tərzimizdə yas evi, toy evi anlayışı öz əhəmiyyətini itirməkdədir. İnsanlar min bir əziyyətlə qurub tikdikləri evlərində övladlarına toy eləyə bilmirlər, şadlıq evinə gedirlər. Eləcə də bütün ömrünü bir ev tikməyə həsr eləyən insan, deyək ki, hər hansı bir mərasim zalında qeyd olunur, öz ocağında deyil. Bunun özü də bir dəyərlərə təsir deyilmi? Sadıq xanım, mən əvvəla həmkarlarımın bütün dedikləri ilə demək olar razıyam. Çünki razı olmayanda sonra konflikt çıxır ortaya. Siz məhz konflikt çıxmasın deyə razısınız. Söhbət bundan gedir ki, mən bayaq danışanda o ehsan məsələsi, əvvəla ehsan sözü yaxşılıq deməkdir. Peyğəmbər salavatullah buyurub ki, o şeyə ehsan aiddir, özündən sonra bir insan əsər qoyur. Bu ehsandır. Özündən sonra bir iş görür, körpü tikir məsələn. Bu ehsandır. Yaxşı övlad qoyur. Bu da ehsandır. Çünki o evladlar cəmiyyətə xidmət edir. Bu da bir ehsandır. Bu, biz indi xalis. Mən biraz belə bağışlasın tamaşaçılar da mənim. Onsa da tanıyırlar. Danışımda da biraz kənd istiqaməti vardır. Gəlib orada qarnını doydurmaq. O ehsana gedməz. Ehsan sayılmaz. Mən bir misal deyim sizə. Gedirik axır zamanla. Oradan buradan danışacağım. Çünki vaxt az. Kesirsiniz, qoymursun, mən sözünü axırını çatdırım da. Bu mənim ana mövzumluğu, bu bizə 50 ildir mən buyla məşğul olurum. Məsələ buna görə bugün bizim söhbət bundan gedir ki, söhbət bundan gedir ki, mən demirəm ki, ehsan verilməsin. Mən deyirəm ki, ehsan deyilən, aparıb onu bağlayırlar İslamla. İslamla əlaqəsi yoxdur. İslamla deyilən bir bismillahdır, bir də əlhəmdülillahdır. Bir bismillahdır ehsanda, İslamdan olan. Bir də əlhəmdülillahdır. Başqa heç bir şey yoxdur. Başqa düşürsə, yeməklərin ardıcılığı var. Əvvəl duz yığılmalıdır, sonra çörək verilmalıdır. Bunlar İslam duyur, bunlar adətdir. İslamdan cəmi bismillahla əlhəmdülillahdan başqa heç nə yoxdur ehsan süfrəsində. Mən bunu deyirəm. Və bir də deyirəm ki, mən demirəm ki, heç nə verilməsə, gələm adamın qabağına, heç ölən ölməyib. Bir adam gəlir övə, bir iskən çay qoymalısan bunun qabağına, yoxsa yox. Bir dənə onun yağına indi dəbdir də, limon qoymalısan, yoxsa yox. Qənd qoy, mürəbbə qoy, əlin nəyə çatır, qoy cinan. Hələ də gör, bunu qoy cinan. Mən demirəm ki, o ehsan da belə bir şeydir ki, insan gəlir ora, əlini adam, yüz adam, gəlir, o sənin qabiliyyətindir, o sənin qanacağındır, ədəbindir. Gəlir onun qabağına bir iskən çay qoymalısan. O başqa söhbət ki, sən gəlirsən ona banan qoyursan, ananas qoyursan. Bu şəkər buradır, paxlavadır, şirin pişmələr var. Rusça ona pisondur deyirlər. Novruz süfrəsi deyək biz. Yox, Novruzun şəkərlər. Çünki eyni ilə bənzər açıq. Maşallah, saat hələ hansı övü görsən, şəkər burada da taparsan, paxlava da, rulet hər şey tapırsan. Maşallah, şükür olsun Allaha. Bolluqdur. Gətirib qoyur onu ehsan süfrəsinə, həzi. Gördünüz deyirəm, yalan deyirəm. Qoyur onun sürəli şəkər buranı. Şəkər bura toy yeməcidir, ölü yeməci döyür. Paxlama ölü yeməci döyür. Hər yeməcin öz naznaşənisi var. Hər paxlamanın yerlər toyda, nişanda, Noruz bayramında. Gəlinsin gələndə o 51 dənə, 101 dənə bunlar apararlar. Bu başqa söhbətdir. Gətib sən də ölü qoyur. Ölü yeməci özü də qarışır gələnlərə, hə? Ölüsü yadından çıxır. Ölü üçün toy eləyirlər. Mən bundan danışıram. Olmaz belə şey. Siz burada nümuna qoymuşsunuz. Mən gözüm də görmürüm. Mən bilmirəm nə var orada. Ancaq mən deyim sizə. Doğrudan deyim. Gözüm görür orada nə var orada. Bir daha orada o nədir o? Doğa nədir? Doğa da var. Ayran da var. Nədir? Gözüm görmür. Bilirsən nə olmalıdır? Gələn adamın qabağına adam adam kimi çıxmalıdır. Loru dinlə danışın. Bir stəkan çaydır boyuna. Ölüdür. Və s. bir istəkən çay qoy, qəndi bu qoy cinan. Gücün çatır, indi bəqədir qüvvə deyərlər. Xurma da qoy cinan, indi dəbdir, indi moddur da. Xurma da qoy cinan. Mən bir dəfə ASTV-də 20 il bundan qabaq Şeyxülislam bu meclisin tərtibində iştirak elədik. Nailə İsləmzadə var, hamımız tanıyırsınız. Aparıcı şeylərdəndir. Verilişdə. Orada sual gəldi ki, şeyxin dilindən deyiləni deyirəm sizə.
Dedim mən istərdim ki, ehsan süfrələrini. O vədə, o vədə belə dəbdəbə yox idi. Bir şorqoqarı qoyulsun, şorqoqalı. İmkanın satır, indi dükkanlarda da satırlar da. Qabaq 30 köpüyə deyindi, gəlib bu maşallah 60 köpüyə çıxıb, 2 qat artıb. Qoqal qoyduğun an, eyb yoxdur, 2 yerə böyük. İmkanın çatırsa. Bir qoqal, şorqoqalı deyərlər Bakıda ona. Qoqal qoyduğun an, bir də ki, çayı içmək üçün nə lazımdır? Daha vişnə var nəsin, gətirib qoyma günə, yaraşmaz o. O ölüyə yaraşan şey döyür. Mən demirəm, verilməsin. Verilsin. Çox sadə bir şəkildə, necə Azərbaycan ailəsi gələn qonağın qarşısına çıxır, ona bir hürmət əlaməti olaraq çay qoyur, sonra da çay qoyur. Amanım, gətirir, qoyur pulovi, gələcək kənd dilində danışacağım. İnan, tamaşaçılar da bağışlasın, siz də mənə bağışlayırsınız. Belə eləyir, ha. Bu bizim ustadımızdır. Bu bizim ustadımızdır. Mən bunun yanında danışanda həmişə xəcalət çəkirəm bu kişinin yanında. İndi qulaq asınız. Belə eləyir, ha, məclisdə. Mən məclislərə gedirəm, yaşıma görə. Belə eləyir, ha. Dücü mənim qarnımda köpür, qərə ver, qərə. Qara, aşın qarasına deyir, qərə ver gəlsin. O da bu qərə yemək üçün də bu zalim oğlu zalim, üç aşın qarasını bir limsəyə tökür, yiyir. Öy etsin, öy yıxılır axı. Mən bu ehsanla danışıram. Belə ehsan olmaz. Bu ölüyə hürmət deyil, hürmətsizdir. Kim deyir ki, ha, ehsan verəndə ölüyə gedib şey, xoşməram çatır? Çatmıyır. Ölüyə heç nə çatmıyır. Heç nə çatmıyır. Bir ruhdur. 40 gündən sonra da çıxar qəbr evindən gedər Allah məqamına. Ölü öldü qutardı. Fiziki cəhətdən məhv oldu. Gəl belə, belə deyək də, üzr istəyirəm, hamımıza üzr istəyirəm. Yoldan keçəndən bir dənə söz eşidib, onu cəmaatın fikrində, cəmaat belə düşür. Nə tər cəmaat belə düşür? Cəmaat 10 milyondur. 10 milyondur. 10 nəfər deyil. Ona görə gələ bu ehsan süfrəsinə də. Çox şeylər var, deyilməli. Ehsan süfrəsinə. Bir dənə söz deyirəm, üzr istəyirəm. Adam kimi baxaq, adam kimi yanaşaq, insan kimi yanaşaq. Cəmaati, aşı kimin imkanı vardır, balam? Gedginən, bayaq siz dediniz, ustadımız da dedi, bizim... Gedginən, orada internet öyrəyə vardır ki, sağ olsunlar, onlara da əla baxırlar. Lab əla baxırlar, əladan əla baxırlar. Nə ola? Aş, yağ, aşı neyini yer, yaxşı eləyər də, düzdür. Apar, ver, ora. Mənə bilim, məktəbdə oxuyanlar var, təhsil haqqı vardır. O boyda ehsan verirsənə, bu başdan o başa 600 dəfə ehsan buyurur. Toy eləyir ölü üçün. Vallah billah toy eləyir ölü üçün. Şöhrət qazanır ölü üçün. O günlər oxumuşam, tutaram, danışmayacağım. O günlər oxuyuram. Deyir ki, bir dənə qəbir düzəldiblər. İndi deyəcəyəm, yağın biləcəklər kimdir. Boy, dəqiq demirəm rəqəm. 100 mindən baha. O da övü Allah tiksin sənin. Nə olub becəm? Sən ölüm becəm, öləndən sonra, ilindən sonra diriləcək ki, onun üçün 100 min manatlıq daş qoyursan. Ayıbdır axı. Belə olmaz. Bu Azərbaycan xalqının nə mental düşüncəsinə, nə bugünkü bizim milli mənəvi dəyərlərimizə, nə bizim dövlət çağırışlarımıza. O qədər bizə vəsait lazımdır. Qarabağın abad olmasında, bu işlərin quruculuğu üçün də belə pulun var, yaxşı olansa, xərcləyinə o işlərə, yaxşı işlərə xərcləyinə. Toxunduğunuz bu mövzuya sabah saxlamaq studiyasında da danışılıb, qəbirdaşlarının təmtiraqlı olması ilə bağlı bu mövzuya toxunmuşuq. Tamaşaçıların yazdığı mesajları. Tamaşaçımız yazır ki, Naxçıvanın Kəngərli rayonunun Şaxtaqlı kəndində də ehsan süfrəsi ləğv olunub. Kənd cəmaatı da bu məsələni çox gözəl qarşıladı. Sadəcə çay və qənd veriləcək bizim yas mərasimlərində deyir. Məncə artıq xərcli. Onsuz da olan ölü yiyəsinə olub. Lazımdır ki, borca xərcə girib yemək, içmək süfrəsi açıb, mağar qurmaq ölü sahibinə iki qat zərbədir. Çay, halva və salam. O ehsana xərclənən pullar kasıblara verilsə daha yaxşı olar. Çünki kasıblar utanır, heç o məclislərdə yeməyə oturmurlar. Heç çağırmırlar onları. Heç kasıbı çağırmır məclisə. Kim çağırır kasıbı məclisə? Çağırmır. Hüzrə çağırmırlar axı, baş sağlığına gedirlər. Bir dağı, bir sağlıq hanım, mən görünürüm. O bu qoşudur, o da şey gəlməlidir. Adamın da var kasıb deyir, rəstlərə geçsin, onun zilindən cin qorxur. Burada şahana adamlar oturacaqlar. Hə, belədir də. Müxtəlif mesajlar var. Tarih müəllim, mən istərdim elə bu yerdə sizdən də fikir alaq. Baxın, biz qeyd edirik ki, insanlar özləri bunu etməlidirlər. Amma bizim nümunəmiz oldu Mahmud Kənd axsaqqallarının nümunəsində ki, onlar özləri öz daxillərində sözü bir olaraq qərar veriblər. Mən istərdim, bəs ümumilikdə bütün bu prosesi hər hansı bir qərarla, hər hansı bir nizamnamə ilə, hər hansı bir tapşırıqla tənzimləmək mümkündürmü? Bizim yas mərasimlərimizin keçirilməsinə bizim nizamnaməmizdə, qanunumuzda, Quranımızdır. Quranımız. Bir də
İslami değerlerdi. Hacı burada dedi. Eğer doğrudan da böyle süfreler o İslami değerlere, Kur'an'ımıza ziddir, yığıştırılmalıdır. Bu bir mənalıdır. Bilirsiniz ne var? Biz deyirik, müsəlmanıq. Kur'an'ımız bizim için azizdir, müqəddəsdir. Ancak onun tələbləri yerine getirmirik. Deməli, kafirik. Açın deyim mən. Ya İslami değerleri ortaya tulluyoruz. Biz xeyirxahıq, biz vətənpərvərik. Ancak görürsən, əməl eləmirik. Kasıbın qarını doyuzdurmuruq. Təvəkkül müəllim dediği kimi, çalışırıq ki, bizim məclislərimizə imkanlı adamlar gəlsinlər, vəzifəli adamlar gəlsinlər, nə bilim, geyimli adamlar gəlsinlər və burada desinlər ki, bu kişinin bu yas mərasimində filankəslər iştirak edib. Hətta dəvətnamələr yazırlar 10 gün əvvəl. Mütləq gəlməlisən. Telefonla zəng eləyirlər. Mən xahiş eləyirəm, gəl heç olmasa yarım saat oturayım burada. Səni burada görsünlər. Sizə belə zənglər gəlirmi, Tahir müəllim? Bilirsiniz, əlbəttə var. Bunu görürük, ey biz. Yaxlar Hacı dedi, əvvəllər mən şahidiyəm. Elə olub ki, rayonlarda kimsəsiz, sonsuz olub. Evin, deyib ki, mən öləndən sonra verim filan yoxsula. Ya yararlı paltarı var idisə, əqqabısı var idisə, onu vəsiyyət eləyirdi ki, yoxsullara paylayın. Ya həyatında bir meyvəsi nəyə var idisə, deyirdi ki, bunu götürün, aparın, paylayın, ac qarınları doyuzdurun. Bilirsiniz, budur bizim həyat baxışımız. Həyat baxışımız bu olmalıdır bizim. Yoxsa indi dəbdəbələ tədbir keçirək, inandırıram sizi. O yas mərasiminin yola verən insanların o imkanları demirəm, 90% xərcə düşürlər, çox ağır xərcə düşürlər. Çox ağır xərcə düşürlər və ailədə münaqişə yaranır. Ərinlə həyat yoldaşları, bunu sən elədin, uşaqları nəyinə saxlayacağım mən? Və zəlalət günə düşənlər var. İstər toy məclislərini keçirən, istər bu yasları ki. Sən bəhsə-bəhsdir indi, bilirsiniz, bu yaraşmır. Niyə bəhsə-bəhs eləyirsən? Mən yenə deyirəm, Allah rəhmət eləsin keçənlərin hamısına. Bu dünyasını dəyişdi. Sağlığında sən bunu yaxşı saxlamışsansa, buna yaxşı qayğı diqqət göstərmişsənsə, ən böyük sual odur, ən böyük ehsan odur. Yoxsa öləndən sonra bunun gedib başdaşı qoyun mən 50 minlik. Bunun hətta indi görürsən ki, qəbrinin üstündə bir zad da tikirlər, ev də tikirlər. Hətta bəziləri gedir, ora su da çəkir, istəyir telefon da qoysun ora. Çox qəribə şeylər var. Bu, İslami dəyərlərə tamam ziddi olan bir məsələdir. Əslində, mən yenə deyirəm, Allah keçənlərin hamısına rəhmət edir, bizim ölülərə hörmətsizlik. Bu, qınaqdır. Çox təəssüflər olsun ki, insanlar indi bu qınağı eləməkdən qorxurlar, çəkinirlər. Deyirlər, mən orada deyəcəm, sənə sonra mənim arxamca, amma bizim xalq üçün lazımdır ki, deyək. Təvəkkül müəllim niyə qışqırır? Niyə belə həyəcanlıdır? Çünki uzun müddət məşğuldur buna, yanır ona görə. Amma bəzi adamların heç vecinə döyür, deyir ki, elə belə olsa yaxşı, deyək, mən bananımı sataram, mən xurmamı sataram, 5-10 manat qazanaram, de, o ölü yəsini cibin soyub oradan qazanaram. Biznesimi inkişaf elətdirərəm. Bəli? Biznesimi inkişaf elətdirərəm. Biznesimi inkişaf elətdirərəm və bu belə gedər. Ancaq yenə deyirəm, biz bir xalq kimi, millət kimi hər bir şeyimiz var. Milli, mənəvi dəyərlərimiz də üstümüzdədir. Mənəvi. Ancaq buna düşmən olan qüvvələr var. O da daxilimizdədir və xaricdən gəlir. Xaricdən gəlir, bunu təbliğ eləyirlər. Bizim dini hacı dediyi kimi uzun illər o qədər yanlış təbliğ eləyiblər ki, indi o çərçivədən çıxa bilmirik. Deyirik, çərçivədən çıxsaq, sənə bizi yağın töhmət deyəcəklər, ya bizə ağılsız deyəcəklər. Yox, çıxaq da bu çərçivədən çıxaq. Tamaşaçımız yazır ki, Saray qəsəbəsindən Elşən deyəzən, ehsan vermək olar, amma ehtiyacı olan insanlara təəssüf ki, bizim yaslarda ehsan deyil, qonaqlıq verilir. İslamda ümumiyyətlə belə məclislər yoxdur. Bunu təşkil eləmək istəyənlər ölüdən pul qazanmaq üçün eləyirlər. Çünki orada hətta dəftər qoyub pul da yığırlar. Bəzən deyirlər ki, ölü yəsi ziyana uğrayır, amma yox, yasdan xeyir götürür onlar. Doğrudur mu, Natavan xanım? Gəlcə İslamdan mən. Bir ayə-i şərif deyim, təsdiq edəm, dəyəm bir cümlə deyəcəm. Quran-ı Kərimin bir ayə-i şərif var, deyir ki, yeyin, için, israf eləməyin. İsraf eləyənləri Allah sevməz. Təsdiq edirsiniz? Doğrudur, bəli. Biz yəni həm də meclislərimiz bir qədər belə skromlu, Rusça deyir, skromlu keçsin, qoy olsun.
Qoy verilsin, qoy əgər insan ürəyində tutub ki, güya ölənə bu bir yaxşılıqdır, bir ehsandır, eləsin. Amma bir çərçivədə, bir əndazədə onu daha dəbdəbəyə çevirməsin. Başqalarının o fors eləmək mənbəsinə çevirməsin. O əndazə nədir, onu nə vaxt aşırıq, Nətəvan xanım? Bilirsiniz, Salih xanım, elə məsələlər var ki, onlar həm də bir dəyərdir. Məsələn, nə dəyərdir? İnsanlar üçün son mənzil, son ritual bir görkdür, bir nümunədir. Məsələn, deyirlər ki, insan bu dünyadan gedəndə 5 arşın bez aparacaq. Və bu gör nə qədər böyük bir cəmiyyətdə axını tənzimləmək gücünə malikdir. İnsanların nəfsini haradasa müəyyən mənada cilovlamaq gücünə malikdir. Bax, bu, biz bunlar qadağan zonalardırlar. Bura çox girmək olmaz, bura çox daxil olmaq olmaz. Məsələn, görürsünüzmü, nə yaxşı ki, hələ bizim ölülərin bastırılmasına biz müdaxilə eləyə bilmirik. O hələ də indiyənə qədər qalır ki, ölü ancaq 5 arşın bezini aparıb gedə bilir. Və məzarda yəni, başqa, dəfn olur. Və eyni zamanda bu ehsanda da özünü göstərməlidir. O yeri qorumaq lazımdır ki, insan bilsin ki, axırda bir qazan halvası çalınacaq. Və salam. Tardı. Hər şey bundan bitir. Yəni, bu həm də bir tərbiyə mənbəyidir. Bu həm də bir təsir imkanına malik olan bir qorunmuş, necə deyim, dəyərdir. Mənəvi dəyərlər sistemində bir nüvədir. Eyni zamanda ki, insanlara görkdür ki, sənin sonun nə olacaqdır? Sənin sonun qara torpaqdır, sənin sonun 5 arşın kəfəndir və sənin sonun bir qazan halvadır. Yəni, burada, heç olmasa burada biz fərqlənməyək. Burada fərqlənmənin qarşısını almaq lazımdır. Bu, həm də insanların mənəviyyatına mesajı diri saxlayır. Ki, yəni, insan nəfsini qorusun, insan şəxsiyyətini qorusun, insan bu qədər dünyadan qopartmağa çalışmasın, bu qədər dünyada qopartmaq üçün öz şəxsiyyətini alçaltmasın, hər yola getməsin. Bilsin ki, sonu budur da. Ona görə də o son mənzilə, o son məqama dəyməmək lazımdır. Ona görə də o sədləri aradan götürmək lazımdır. Hamının ölüsü eyni cür ehsan verilməlidir. Hamının ölüsü eyni cür yola salınmalıdır. Heç olmasa o əraziyə dəyməyin. Tamaşaçımız Gədəbəydən yazıb. Gədəbəyin özündə 7 ildir halva verilir, kəndlərdə yemək verilir. Oradakı din adamı qorxudan Qurandakıları demir, özünə xeyir kimi danışır. İmkanınız olsa ona deyərsiz, xahiş edirəm. Güzadə xanım, baxın, bir qədər əvvəl dediyiniz məsələyə tamaşaçımız bəlkə də bilmədən toxunub. Siz dediniz kimi, bir günə dəyişəcək və yaxud da ki, bəlli bir günə dəyişəcək məsələ deyil. Bunun üçün zaman lazımdır. Lakin bu zaman ərzində də maarifləndirmə işi getməlidir, insanlara bu haqda ətraflı məlumat verilməlidir, deyilmi? Bəli. Əlbəttə, maarifləndirmə lazımdır. Yəni, bu çıxışlar, bu söhbətlər hamısı onun istiqamətindədir. Amma, necə deyim, tədricən, mütləq tədricən gedəcək bu proses bir günün içində, iki gün içində mümkün deyil. Həm də şüurlara təsir eləmək lazımdır, mütləq lazımdır. Hərə bir cür düşünür, heç kimin şüurundan onu asanlıqla çıxartmaq mümkün deyil. Çıxışlarını da gördük ki, hərənin bir münasibəti var. Tədqiqatçı qardaş da dedi ki, yəni 53% artıq yəni ki, lehinədir, əleyhinə deyil. O 53%-i ram eləmək üçün uzun təbliğatlar lazımdır. Yol gedilməlidir. Həm də bəyək Tahir müəllim dedi, yas mərasimlərində İslam qaydalarını, İslam qanunlarını əməl eləmək lazımdır. Onda belə bir sual gələr. Bəs onda toy mərasimlərində niyə əməl eləmirik? Birinci toydan başlamaq lazımdır. Araq, çaxır süfrələrdən yığışdırılmalıdır. Geyimlərə nəzarət olunmalıdır. Yəni, bu mümkün deyil. Cəmiyyət bir tərəfdən tərbiyə olunsa da, o biri tərəfdən yenə də öz bildiyinə gedir. Və yaxud da ki, indi bu avropalaşma tendensiyasıdır. O tendensiyada tədricən göstərir, proses yavaş-yavaş gedir. 100 ilin içində nə qədər dəyişiklik oldu cəmiyyətdə. Tamamilə müxtəlif deməli, düşüncələr yaranıbdır. Yəni, insanlara qadağan eləmək olmaz ki, yas mərasimində ağlamayın. Yəni,
Avropada yas mərasimində ağlamırlardı. Sadəcə sadə şəkildə keçirilir. Bizim insana onu qadağan eləmək mümkün deyil. Yəni yas mərasiminin bir tərəfi də odur. O ətrafında başlarına toplaşan insanlar da ona həmdəm kimi gəlirlər. O mənəvi cəhətdən dayaq durmaq üçün gəlirlər. Amma eyni zamanda da unutmamalıyıq ki, sağlığında qiymət verən insanlara, yaxşılara zamanında yaxşı deyək. Çünki sonra heç bir borc xərclə düzənlənən ehsan süfrələri vicdanımız qarşısındakı borcu təmizləməyəcək. Belə studiyada səslənən bir fikir kimi, biz çalışaq ki, yaxşı əməllərimizlə bəhsə girək, hər hansı bir süfrəni bəzəməklə deyil. Sabah eyni vaxtda 18:20-də yenidən görüşəcəyik. Hələlik. Sağ olun.